Kabil, 1987-ci ilin baharı. 9 yaşlı Leyla hər səhər olduğu kimi yatağından qalxdı. Qalxan kimi də gözləri dostu Tariqə axtardı. Amma bilirdi ki, bu səhər Tariqi görməyəcək. Bir iki gün qabaq Tariq demişdi ki, valideynləri ilə Cənuba, Qəzni şəhərinə gedəcək. Orada əmsigildə qonaq qalacaqlar. Neçə gün nə edirsiniz? O Tariqdən soruşdu. 13 gün. 13 gün? Qorxma, vaxt tez keçəcək. Qaşqabağını niyə tökdün, Leyla? Mən qaşqabaq tökdüm, heç vaxt. Deyəsən, ağlamaq istəyirsən, hə? Onu kim dedi, sənə görə? Elə bu qalmışdı. Sonra da əli ilə Tariqin baldırını, əsil ayağını, protezini yox, şapıldatdı. Tariq isə zarafatla onun boynunun ardından yavaşca şapalaqladı. 13 gün, az qala 2 həftə. Cəmi 5 gün keçmişdi. Leyla indi vaxt haqqında heç bir həqiqəti aydınlaşdırmamış gözü üçün. Vaxt sıxıla, uzana bilər. Tariqin atası puşlu mahnılarını çalanda, akordeonu sıxılıb açılan kimi. Hər şey Tariqin burada olub olmamağından asılıdır. Aşağıda səsçəy vardı. Ata-anasının sözləri yeni çəp gəlmişdi. Həmşəki kimi anası hirslənir, qışqırır, özünə yer tapmır, ora-bura vəngəlidir. Baybi oturaraq qoyun kimi başını aşağı salıb, təəccüblə başını tərpədir. Tufanın ötüb keçməsini gözləyir. Leyla qapısını çipirdi, amma onsuz da onların səsini eşidirdi. Anasının səsi gəlirdi. Nəhayət qapı çırpıldı. Anasının çarpayısı dırıldadı. Görünür, Babi bu dəfə də salamat qutardı. Leyla, o çağırdı. Deyəsən, mən işə gedikirəm. Bu dəqiqə. Leyla ayaqqabılarına geyib, güzgünün qabağında sarışın saçlarına, çiyinlərinə qədər dağayır. Anası həmşə deyir ki, saçlarının rəngi ona anasından keçib. Sıf çiprikləri, yaşla çalan gözləri, çökəyi olan iri alma yanaqları, xüsusən biraz qabağa çıxan avtodağı, eynən anasından keçdi. Ona da öz nənəsindən, Leylanın ulu nənəsindən keçmişdi. O, çox gözəl olub, lap pəri kimi, anası deyərdi. Bu vadidə hələ belə gözəl olmayıb. İndi də iki nəsil ötədən sonra onun gözəlliyi görünür sənə keçib, Leyla. Vadi deyəndə anası Pənşir vadisini nəzərdə tuturdu. Pənşir, Kabildən 100 kilometr uzaqda yerləşən farsdilli Tacik vilayətidir. Xalaoğlu xalaqızı olan anası və Babi Pənşirdə anadan olmuş, böyümüşdülər. 1960-cı ildə evlənəndən sonra Kabilə köçmüşdülər. Sonra da Babi universitetə girmişdi. Leyla pillələrlə tələsik düşdü. Fikirləşdi ki, anası daha otağından çıxmaz, onu görməz. Babi qapı çərçivəsinə bərkidilmiş tor qapının yanında dizi üstə əyilib baxırdı. İstivaqlarda, tor qapıda həşəratlarda, sən bunu görmüsən, Leyla. Tor parçadakı dəli bir neçə həftə idi ki, orada idi. Leyla atasının yanında çəmbəldi. Yox, yəqin təzəcə. Məndə Fəribiyə onu deyirdi. Atası yaman pərt idi. Elə bil, balacalaşmışdı. Arvadı ilə deyişəndən sonra həmişə belə olurdu. O isə deyirdi ki, Muradan evə aralar girib. Leylanın ürəyi yandı ona. Biraz da yazığı gəldi. Babi balaca boy, sısqa çürəkli bir adam idi. Qadın əlləri kimi nazik, balaca əlləri vardı. Gecələr Leyla Babinin otağına gedəndə onu həmişə kitab oxuyan görərdi. Eynəyi də burnunun ucunda. Kitab oxuyanda hər şey ona durdu. Leylanın içəri girdiyini hiss etmirdi. Biləndə isə kitabın səhifəsindən qatlayır, dodağa atda gülümsənirdi. Bu, Rominin, Hafizin qəzəllərinə əsbər bilirdi. Əşqanistan üstündə Britaniya ilə Çar Rusiyası arasında gedən tarixi mübarizədə saatlərlə danışa bilərdi. Bilirdi ki, Staltiklə Stalgmitin fərqi nədir? Deyirdi ki, yerlə günəş arasındakı məsafə Kabillə Qəzni arasındakı məsafəni 1,5 milyon dəfə o baş bu başa getməyin qədər. Amma Leyla mürəbbə bankasını açmaq istəyəndə utansa da gərək anasına deyəydi. Atası ən sadə ev işlərini çarxıb qalırdı. Qatlar heç vaxt yağlanmır, cırıldayırdılar.
tavan axıdırdı. Mətbəx şkaflarına kef basmışdı. Anası deyirdi ki, 1980-ci ildə qardaşı Nurla sovetlərə qarşı cihada yola düşməzdən qabaq evdə kişi işlərini həmişə Əhməd eləyirdi. Amma əgər bir kitabı təcili oxumaq lazımdırsa, onda hakim axtar, anası deyirdi. Amma hər halda, Leyla hiss edirdi ki, bir vaxt hələ Əhmədlə Nur sovetlərə qarşı vuruşmağa yola düşməzdən əvvəl, yəni Babi oğlanlarla müharibəyə getmək icazə verməzdən əvvəl, anası özü də onun biliyinə, məlumatlılığına heyran olmuşdu. Onun hırsızlığı və məişət işlərində sərisəsizliyi bu heyranlığı biraz da artırmışdı. Bu gün neçə gün keçir? Atası utancaq bir təbəssümlə soruşdu. 5 yoxsa 6? Mən nə bilim, günləri saymıram. Leyla yalandan dedi və çiyinlərini çəkdi. Amma bunu xatırladığı üçün ürəyi yaman qızdı atasına. Yoxsa ki, anasının vecinə deyildi. Tarik hardadır, haraya dedim. Ayıb yox, bugün sabah bir də görərsən ki, pəncərədə fənərinin işığı göründü. Babi dedi. O, Leylanın Tarik ilə gecələr fənər işığı ilə siqnallaşdığını nəzərdə tuturdu. Onlar bu oyunu o qədər oynamışdılar ki, lap yatmazdan qabaq diş yumaq kimi vərdiş etmişdilər buna. Babi barmağını torun deşiyindən içər saldım. Gör etikim, vaxtım olsa. İndi isə getməliyik, atası dedi. Sonra səsini qaldırıb çeyni üstündən dedi. Fəribə, biz getdik. Mən Leylanı məktəbə aparıram. Sən getirərsən. Atasının velosipedində arxada oturan Leyla gördü ki, küçədə onların evləri ilə üzbəz, çəkməci Rəşidin və onun adama yoluşmaz arvadının yaşadığı evin yanında bir göyrəngli maşın dayanıb. Maşının kaputunda, damında və yük yerində üstdən ağız olaq vardı. Mercedes-Benz. Bu tərəflərdə görünməyən bir şey. Maşında 2 nəfər oturmuşdu. Biri sükan arxasında, o biri də arxa oturacaqda. Onlar kimdir? Leyla soruşdu. Bizim işimiz deyil, Babi dedi. Tez ol, yoxsa dərsə gedicəyik. Leylanın yanına düşdü ki, bir dəfə belə bir söhbətin şahidi olmuşdu. Anası Babinin başı üstə durub deyirdi. Bu, sənin işindir, xala oğlu, elə deyil. Yoxsa sənin heç bir işin yoxdur? Oğlanlarının müharibəyə getməsi necə? O da sənin işin deyil. Nə qədər yalvardım sənə? Sənsə burnunu soxmusan, o lənətə gəlmiş kitabların arasına. Elə bil, kimsəsiz, haramı uşaqlarıydı. Babi pedalları fırlatdı. Vələsibək tərpəndi. Leyla arxada oturub atasını qıcaqlamışdı. Göy Mercedes'in yanından keçəndə o, maraqla maşının içində arxa oturacaqda oturan adama baxdı. Arıq, saçları ağarmış kişiydi. Sürməyi kostümünün döş cibindən ağ dəsmal görünürdü. Bir də onu təyin etdi ki, maşının nömrəsi Herat nömrəsidir. Onlar yol boyu danışmadılar. Yalnız hərdən döngələrdə Babinin səsi eşidilirdi. Məhkəm dayalı. Məktəbdə Leylanın fikri yaman dağınıq idi. Bir tərəfdən Tariqin olmamağı, amri tərəfdən ata-anasının bir-biri ilə qovğası fikirlərini paramparan salmışdı. Ona görə də müəllim ondan Rominyanın və Kubanın paytaxtlarının adını soruşanda Leyla çaşıb qaldı. Müəllimin adı Şanza idi. Şagirdlər öz aralarında ona xala, rəncməl, rəncsaz xala deyirdilər. O, qaydanı pozmuş şagirdi, cəh əlinin içi, cəh də arxası ilə şillələyir. Sonra da əlini rənc fırçası kimi onun üzünə çəkirdi. Sanki rənc yaxıyırdı. Xala rəncməl cavan idi. Sıx qarşıları, qabarıq, sərt üz cizgiləri vardı. Elə ilk dərsində fəxrlə uşaqlara demişdi ki, o, Xost vilayətindən olan kasıb bir kəndinin qızıdır. Həmişə dihdarılır. Görüntül qara saçlarını sənəqi ilə yığıb arxada bağlayırdı. Zeynət əşyaları, 52 şan ona yad idi. Hicab bağlamırdı. Məktəbli qızlara da bunu qadağan edirdi. Deyirdi ki, qadınla kişi bərabərdir. Əgər kişiləri örtünmürsə, qadınlar niyə yaşınmalıdır? Onun nəzərində Sovet İttifaqı dünyada ən yaxşı ölkə idi. Bir də Əfqanistan. Sovetlər Birliyi fəhlə kəndi ölkəsi idi. Burada hamı bərabər idi. Hamı bir-birinə dost, qardaş idi. Amerikada isə cinayətkarlıq çoxdur. Adamlar evlərindən çıxmağa qorxurlar. Deyirdi ki, Əfqanistanda da hər şey yaxşı olacaq.
Qoy bu tərəqqi düşmənlərinin, bu banditlərin axırına çıxıq. Ona görə də bizim sovet yoldaşlarımız bizi köməyə gəlib, yardım əl uzadıblar. Bu vəhşilərin köçünü kəsmək üçün. Bunlar istəyirlər ki, ölkəmiz geridə qalsın. Biz buna imkan verməyəcəyik. Amma uşaqlar, siz də bu işi kömək etməlisiniz. Biz sizə arxayın oluruq. Qiyamçılar haqqında nə bilsəniz, bizə xəbər verin. Eşidən kimi, bilən kimi xəbər verin. Hətta ata-ananız, əmiləriniz, xalalarınız da olsa. Vətənimiz sizi onlardan daha çox sevir. Yadda saxlayın ki, vətən həmişə birinci yardımı alır. Mən sizinlə fəxr edəcəyim. Bütün Əfqanistan sizinlə fəxr edəcək. Rəncbal xalanın stolunun arxasında divarda Sovet İttifaqının Əfqanistanın xəritələri asılmışdı. Onların da yanında prezident Nəcibullanın portreti. Bavi deyirdi ki, Nəcibullah bir vaxt məxfi polisin başçısı olub. Divarda bir neçə foto şəkillər də vardı. Bu şəkillərdə Sovet əsgərləri Əfqan kəndləri ilə güllə-güllə əl tutur, görüşür. Alma ağacları əkir, ev tikirlər. Yaxşı, rəncbal xalanın səsi eşidildi. Görəsən bizim gənc inqilabi qızımız hansı xəyallara dalıb? İnqilabi qız Leyləyə deyirdilər. O, 1978-ci ilin aprel çevrilişi gecəsi anadan olmuşdu. Uşaqlardan kimsə çevriliş sözünə işlətsəydi, rəncbal xala o saat hissələr, deyərdi ki, bu inqilabdır. Zəhmətkeşlərin bərabərsizliyə qarşı isyanıdır. Cihad deməyə də qoymurdu. Onun sözlərinə görə bu müharibədə deyildi. Əyalətlərdə xarici tərifçilərə uyan 5-6 ara qarışdıran var. Onlarla atışma gedir. Üstəgəl, onun yanında heç kim cürət edib yayılan şairlərə təkrar edə bilməzdi ki, güya 8 illik müharibədən sonra Sovetlər məlum olur. Xüsusən indi. Sovet vertolyotlarını vurmaq üçün prezident Reagan mücahidlərə Stinger raketləri verməyə başladığı zaman dünyanın hər yerində müsəlmanlar, misillilər, pakistanlılar, hətta Saudi Ərəbistanın varlıları Əfqanistandakı cihada qoşulub vuruşurdular. Buxarest, Havana. Leyla nəhayət dedi. Bu ölkələr bizə dostdur, ya yox? Bəli, müəllim, sahib. Onlar bizə dost ölkələrdir. Müəllimə razılıqdan başına tərpətdi. Ders qutaranda məlum oldu ki, anası Leylanın dalında gəlməyib. Birinci dəfə deyildi ki, yadından çıxarırdı. Odur ki, Leyla Qiti və Həsinə adlı yoldaşları ilə evə yola düşdü. Qiti çənimsiz, arın bir qız idi. Saçlarından içi hörü-hörü başının arxasında rezinlə bağlamışdı. Həmişə acıqlı idi. Kitablarını qalxan kimi sinəsinə çıxırdı. Həsinə 12 yaşında idi. Leyla da Qitidən 3 yaş böyük idi. Bir il bir sinifdə qalmışdı. 2 ildə bir sinifdə. Təhsildə axsamağını Həsinə nadinzliyi və dili dilavərliyi ilə örtbastır edirdi. Xəncəmal xala ləqəbini də müəlliməyə o qoymuşdu. Bu gün Həsinə xoşa gəlməyən adaslılardan canını necə qutarmaq haqqında danışırdım. Etibarlı, sığanmış metoddur qızlar. Vallah düz deyirəm. Söz tapdın da danışmağa. Mən hələ bulacaqam, adaxlını nə eləyirəm? Yeti nedir? Sənin haram balacadır. Hələ mənə heç kim emləmək təklif eləməyib. Bu ona görə deyir ki, sənin saqqalın çıxır, əzizim. Yazıq Qiti neyləsin? Tez əlini sənəsinə atdı. Təşvişlə Leyləyə baxdı. Qitinin yumor hissi heç yoxdur. Leyla bunu bilirdi. Onu xəyanlaşdırmaq üçün başını buladı. Yəni ki, inanma. Yaxşı, əziz xanımlar, bilmək istəyirsiniz ya yox? Deyir gəlsin. Bunun üçün lobi lazımdır. Özü də 4 banka. Elə ki, axşam bu qoca heyvərə sənə elsiriyəldi. Onda? Amma vaxtında tələsməyin olmaz. Gecikməyin də. Çay verəndə işə başlamaq lazımdır. Bax, onda arteriliya gürüldəyəcək. Mən bunu yadda saxlayıram. Leyla yerişdi. O da yaddan çıxarmaz bunu. Leyla deyə bilərdi ki, onun belə məsləhətlərə ehtiyacı yox. Çünki Babi onu tezliklə ələ verməyə hazırlaşmırdı. Atası Kabilin silo çörək zavodunda, qızmar sobaların istisində, maşın gürültüsü altında işləsə də onun universitet təhsili vardı.
Kommunistlər gələnə qədər məktəbdə dərs deyirdi. 1978-ci il çevrilişindən, Sovet işğalından il yarım sonra onu işdən çıxartdılar. Bobby deyirdi ki, onun həyatda iki məqsədi var: qızının təhlükəsizliyi və ona təhsil vermək. Mən bilirəm ki, sən hələ çox cavansan. Amma bunu sənə indidən deməliyəm ki, yadda saxlayasan. Ərək etmək gözləyəmlər. Təhsil yox. Sən çox dərakəli, qabiliyyətli qızsan. Doğru deyirəm, dedi. Hansı sənəti istəsən, öyrənə bilərsən. Mən səni yaxşı tanıyıram. Onu da bildirəm ki, müharibə qutarandan sonra bilirsən, Əfqanistan necə lazım olacaq? Kişilərdən də çox lazım olacaqsan. Çünki elə, qadını təhsil görməyən cəmiyyət heç bir uğur qazana bilməz. Heç də əldə eləyə bilməz. Amma Leyla Həsniyə demədi ki, Bobby belə sözlər deyib ona. Demədi ki, atasına görə çox xoşbaxtdır. Onun nə gecə fəxr edir. Özü də onun kimi təhsilini davam etdirmək istəyir. Sad 2 ildə Leyla tərifnamələr almışdı. Belə tərifnamələr ən yaxşı şagirdə verilirdi. Leyla bunların heç birini Həsinəyə demədi. Həsinənin atası taksi şoferi idi. Qaşqabaqlı, əsəmi bir kişi idi. Yəqin ki, uzağı 1-2 ildən sonra ərə verəcəkdi onu. Çox nadir hallarda ciddi danışan Həsinə bir dəfə Leylaya demişdi ki, onun taliyyə artıq həll olunub. Onu özündən 20 yaş böyük xaloğlusuna ərə verəcəklər. Onun Lahorda maşın dükkanı var. Cəmi işəcə dəfə görmüşəm onu. Yemək yiyəndə ağzı heç bağlanmır, deyirdim. Bizinizdən qızlar, lobya. Həsinə yenə dedi. Yaddan çıxarmayın. Əlbəttə gəl mümkün olsa, deyib bez-bez güldü və dirsəyi ilə Leylana dümsüylədi. Bir gün cavan, gözəl, tayqız şəhzadə sənin qapına deyəcək. Onda Leyla onun dirsəyini kənara itələdi. Kimsə belə bir sözü tarix haqqında desəydi, yəqin inciyardı. Amma Həsinə pis niyyətlə demirdi bunu. Adət üzrə hələ sataşırdı. Rüşvət etmədiyi adam qalmırdı. Özünə də əl salırdı bəzə. Adamları belə əl salmaq olmaz. Qeyti hirsləndi. Hansı adamları? Müharibə şikəst olan adamları. Həsinənin oyununa xəbərsiz sadəlik qeyti dedi. Deyəsən, Molla qeyti tarixi sevir axı. Ha, elə ne ki var? Belə de. Amma bilmirsən ki, onun adını tutan var. Mən heç kimi sevmirəm. Qeyti dadanın altından mızıldadı. Heç kimi. Qızlar Leyladan ayrıldılar. Beləcə mübahisə edə-edə öz küçələrindən boğuldular. Leyla çalıncı 2-3 evin arası ilə evlərinə tərəf addımladı. Göy Mercedes yenə orada idi. Rəşid Gilin evinin yanında. Sürməyi kostyumda olan yaşlı kişi indi maşın yanında dayanmış. Əlindəki ağaca söykənib elə baxırdı. Bu zaman arxadan Leylanı çağırdılar. Ey, sarı saç, bir bura bax. Leyla dönüb baxanda tapancanın ona tuşlandığını gördü. Tapanca qırmızı rəngdə idi. Tətiyi açıq yaşıl. Tapancanı əlində tutan xədim idi. Dişləri yenə də ağarırdı. Xədimin 11 yaşı vardı. Elə tarix yaşlı idi. Huligan hərəkətləri ilə tanınan qəssab oğlu xədim hündür. Arıq oğlan idi. Af çənəsi xeyli irəli çıxmışdı. Tez-tez yoldan ötüb keçənlərin üstünə dalab bağırsağı atırdı. Hərdən tənəfüslərdə tarix yaxında olmayan da xədim Leylanı çöldə kimi izləyir. Qızı ehtiraslı baxışlarla süzür. Diqqəti cəlb etmək üçün qəsdən ah-of eləyirdi. Bir dəfə əlini Leylanın çiyinə vurub demişdi. Sarı saç, sən elə gözəlsən ki, sənə evlənmək istəyirəm. İndi isə əlində tapanca oynanırdı. Qorxma, istehza ilə Leyliyə dedi. Ləkə qalmayacaq. Sarı saçlarında onsuz da ləkə görünməyəcək. Eləmə, sənə xəbərdarlıq edirəm. Nə eləyəcəksən? Xadim dedi. O şikəstinə deyəcəksən ki, məni döysün. Ah, tarixcan, hardasan? Tez gəl, mənim ızı yaramazın əlindən qutar. Leyla geri çəkilməyə başladı. Amma xədim artıq tətiyi basmışdı. Tapancadan çıxan ilıq maye nazik şırnaqlarla Leylanın saçlarına yayılırdı. Əlləri ilə özünü qorumaq istəyəndə ovucuları da ıslandı. Sonra ətrafda gizlənmiş oğlanlar üzə çıxdılar. Bu mənzərəyə baxıb qəhqəyə çəkir, udğunurdular.
Təhqirdən duyduğu qəzəb Leylanın dodaqlarında əks-səda verdi. Dediyinin mənasını tam anlamasa da, xədimi söydü. Küçə sövüşü ilə söydü. Ürəyindən tikən çıxaran sözləri idi amma. Eşşək, sənin ananı... Mənim anam sənin ana kimi dəli deyil ki. Xədimdə borclu qalmadı. Atanda ki, arvad ağız. Hələ bir əllərini ilə, əllərini. Uşaqlar bir ağızdan dilləndilər. Əllərini ilə bir, əllərini ilə bir. Leyla əllərini ilədi, amma onsuz da bilirdi ki, nəyini idi. Xədim, sarı səslarında ləkəsi qalmayacaq, deyəndən başa düşmüşdü hər şeyi. Bəhtdən anladı. Uşaqlar daha bəhtdən görüşdülər. Sonra göz yaşları içində evə tərəf götürüldü. Leyla quyudan su çəkib, hamamda tası doldurdu. Paltarlarını dartıb əynindən çıxardı. Saçını sabunladı. Əti çimsəksə də dırnaqları ilə başını qaşıyır. Arada qeyslə inil dəyirdi. Saçlarını yenidən sabunladı. Bir də, bir də yudu. İçini çəkir, titrəyirdi. Hamam kisəsini özünə o qədər sürtmüşdü ki, üz gözü, boyun boğazı qıpqırmızı pörtmüşdü. Təmiz paltarlarını geyinə-geyinə fikirləşirdi ki, tarix yanında olsaydı, heç vaxt belə bir şey baş verməzdim. Xadim buna cürət etməzdi. Ya da anam dalınca rəhsəydim. Hərdən də fikirləşirdi ki, görəsən, anası onu niyə doğub? Axı, onsuz da onun məndən əvvəl uşaqları olub. Məni neynirdi? Atamlar öz sevgilərini əvvəlki uşaqlarına verirlərsə, sonraki uşaqlar nəyinə gərəkdir onların? Belə də ədalətsizlik olar. Qəlbini hiddət doğradı. Bu fikirlər içində öz-özdə acılı tutdu. Otağına gedib, üzü qoydu, çarpayısına yıxıldım. Bir az toxtayandan sonra koridordan keçib anasının otağına getdi. Qapını döydü. Leyla balaca olanda bu qapının dalında saatlərlə oturar, qapına dəyər, çıltı ilə çağırardı. Mammi, mammi. Amma anası heç vaxt qapını açmazdı. İndi də açmadı. Leyla dəstəyi fırladı, qapını açaraq içəyə girdi. Hərdən anasının günü yaxşı başlayırdı. Səhər tezdən on qatı yaxşı olurdu. Yuxudan gömrək durur. Biraz aşağı sallanan alt dodağında təbəssüm olurdu. Yuyunur, təmiz paltar geyinir, bəzənirdi. Leyla anasının saçını darayır. Bu iş Leylanın çox xoşuna gəlirdi. Sırğalarını taxırdı. Onlar ikilikdə Manday bazarına gedirdilər. Hərdən də stolsu ön oynayır. Bu zaman ikisinin də xoşuna gələn narın üzlü şokolad yeyirdilər. Amma ən yaxşı vaxt Babinin işdən gələn vaxtı idi. Atasını görən kimi anası sevinclə gülümsəyir. Leyla da onlara baxıb fərəhlənirdi. Ata-anasını bir-birinə bağlayan sevginin, bir vaxt səsli çiyli, evlərindəki nəvaziş və mehribanlığını ötüb keçmiş, anlarını xatırladan ən kiçik detalları onun ruhunu qanadlandırırdı. Anası əhvalı yaxşı olanda biş-düş eləyir, şirniyyat hazırlayır, qoca qadınları çaya dəvət edirdi. O, stolu açıb süfrəyə fincan, safit qoyurdu. Leyla isə qabları silib təmizləyirdi. Qonaqlar gələndən sonra Leyla öz yerində oturur. Qadınların dil boğazı qoymadan anasının bişirdiklərini tərifləməyinə, çay içə-içə etdiyi qızğın söhbətlərinə qulaq asır. Hərdən özü də söhbətə qoşulmağa çalışırdım. Amma anası Babidən danışanda qızla çox sevinirdim. O, gözəl müəllim idi, anası deyirdi. Şagirdlər onu sevirdi. Ona görə yox ki, o bəzilər kimi şagirdləri heç vaxt xətkeşlə döymürdü. Ona görə ki, o uşaqlara hörmət edir. Uşaqlar da onu sevirdi. Çox gözəl müəllim idi. Anasının sevdiyi mövzulardan biri Babinin ona necə evlənmək təklif etməsi idi. Mənim 16 yaşım vardı. O 19 yaşda idi. Bənşirdə ailələrimiz qonşu idi. Qızlar, valla, mən ona vurulmuşdum. Evlərimizin arasındakı hasardan aşıb onların bostanında oynayırdı. Hakim qorxurdu ki, bizi görərlər. Atam ona kötəkləyir. Bir gün atam məni döyəcək, tez-tez deyirdi. Hələ o vaxt çox ciddi, ehtiyatlı idi. Vicinalı dedim. Xala oğlu, indi nə olacaq? Mənə evlənmək təklif eləyəcəksən, ya özünsə deyilsi deyə gəlim. Elə beləcə də dedim. Onda onun özünü görəydiriz. Anası bu sözləri deyib, əllərini bir-birinə vurardım. Qadınlar da, Leyla da oğlum gedərdi. Anasını qulaq asasa, Leyla bilirdi ki, bir vaxt anası, atası haqda həmişə belə danışıb. Bir vaxt.
Olaq ki, ata-anası ayrı-ayrı otaqlarda yatmalılar. İndi heysləndi ki, o günləri görməyib. Anasının söhbətindən sonra söz istər-istəməz qız bəyənməyin, elçi getməyin istəyərdi. Əfqanistan sovetlərdən azad olandan sonra oğlanlar müharibədən qayıdacaq, evlənmək istəyəcəklər, özlərinə nişanlı axtaracaqlar. Qadınlar qonşu qızları bir-bir seçir, sonalayırlar. Kim Əhmədə ya da Nura yaraşır, yaxud da yaraşmır. Qardaşlarından söhbət düşəndə Leyla həmişə həyəcanlanırdı. Elə bil, bu qadınlar Leylanın görmədiyi bir çınanı müzakirə edirdilər. Qardaşları Pənçirdə, Əhməd Şah Məsudun qoşunlarına qoşulub, cihada yola düşəndə onun cəmi 2 yaşı vardı. Leyla onları cüzlə xatırlayırdı. Yanında çox az şey qalmışdı. Əhmədin boynunda üstündə Allah sözü yazılmış qızıl medalya, Nurun qulaqlarının dibinə çatan uzun qıvrım saçları və s. Azisa necədir? Xaçaçının qızı, anası, bu iliyi oğulları ilə üzləsdir. Onun bığları hakimin bığlarından qaradır ki. Bəs Anita deyirlər ki, Zərqonada siniflərində birincidir. O qızın dişlərini görmüsən, əyri çöndürün. Boş daşı kimi hərəsi bir tərəfə eğilib. Bəs Vahidin bazıları necə? O liliputlar, yox, siz Allah yox. Mənim oğlanlarıma, mənim sultan kimi oğlanlarım hara, onlar hara. Beləcə söhbət uzanırdı. Belə vaxtlarda Leylanın fikri uzaqlara otur, tarix axtarırdı. Anası otağın pərdələrini salmış. Alaqaranlıq otağın havasına cürbəcür qoxular qarışmışdı. Yatan adamın iyi, çoxda yuyulmamış mənəfəyi, tər, ciclü corab qoxusu, ətir keçən, gecədən qalmış xurma iyi. Leyla gözlədi ki, gözləri qaranlığa alışsın. Sonra ayağı döşəmədə atılıb qalmış paltarlara ilişə-ilişə pəncərəyə tərəf yeridim. Pəncərənin sarımtıl pərdələrini çəkdi. Anasının çarpayısının ayaq tərəfində qoyulmuş, açılıb yığılan stolda oturdu. Bu, onun anası idi. Çarpayda hərəkətsiz, yumaq kimi təpələnib ədyalan bürünmüş bu yumru. Anasının otağında divardan Əhmədlə Nuru şəkilləri asılmışdı. Leyla hayana dönürdəsə onların təbəssümlü baxışları ilə qarşılaşırdı. Bax, burada Nur və Ləsibətin cəldir. Burada isə Əhməd namaz qılır. Qabaq planda Əhmədin 12 yaşı tamam olanda Bobi ilə birlikdə cəldikləri günəş saatı yanır. O birisində qardaşlar arxa-arxaya söykənərək həyətdəki qocaman armud ağacının altında oturublar. Anasının çarpayısı altında Əhmədin ayaqqabı qutusunun cüncü görünürdü. Hərdən anası qutunun içinə yığılmış köhnə qəzet jurnallardan kəsilmiş parçaları Leylaya göstərirdi. İsyancıların və müqavimət təşkilatlarının Pakistanda nəşr etdiyi bu materialları Əhməd yığırdı. Leyla xatırladı ki, şəkillərin birində uzun, ağ paltolu bir adam ayaqsız bir uşağa nabat konfeti verirdi. Şəklin altında yazılmışdı. Uşaqlar sovetlərin minalanma kampaniyasının qurbanlarıdır. Məqalədə deyilirdi ki, sovetlər əlvan rəngli oyuncaqların içində partlayıcı gizlənirlər. Uşaq bu oyuncağı əlinə alan kimi o partlayır. Uşağın barmaqlarını ya da bütün əlini aparır. Atası o vaxt cihada gedə bilməzdi. O, evdə qalan uşağını saxlamalı idi. Əhmədin qutusundakı başqa bir qəzet məqaləsində bir mücahid müsahibə veririb deyirdi ki, sovetlər onların kəndinin adamlarının hamısını qazda boğublar. Çoxları kör olub. Onun anası, bacısı isə gözlərinin qabağında qan qusaraq həlak olublar. Mama! Yumru azacıq hərəkət edəyəndir. Ələ bir zarıldadım. Mama, dur. Saat 3-dür. Bir də zarıltılı səs gəldi. Sonra bilə göründü. Sualtı qayğan periskopu kimi suyun səthinə qalxdı və indi. Yumru bu dəfə daha bərkdən tərpəndi, silkələndi. Adiyalın, mənəfənin xışıltısı eşidildi. Anası yavaş-yavaş cana gəlirdi. Elə bil bədəndən özləri hissə-hissə yuxudan oyanırdı. Axır ki, tam göründü. Əvvəlcə pırpız saçları, sonra solğun, əzgin sifəti, işvaqı ilə yuxlu gözləri. Əli ilə çarpayının baş tərəfini axtarır. Deyinə-deyinə yataqda özünü də çətmək istərkən, mələfəsi sürüşü başa düşür.
Gözlərini açıb baxmaq istədim. Gözləri qamaşdı. Başı köksünə indim. Məktəbdə nə var nə yox? Anası mızıldadı. Başlandı. Hər günkü məcburi soru sual. Başdan sordu cavablar. Hər kəs nə deyəcəyini əvvəlcədən bilir və məcburən öz rollarını oynayırlar. Hər şey yaxşıdır məktəbdə. Leyla dedi. Təzə bir şey öyrəndiniz? Həmişə şəkimi. Yemək yedin? Ha, yaxşı. Anası başını qaldırıb pəncərəyə sarı baxdı. Əsnədi. Göz qapaqları titrəşdi. Üzünün sağ tərəfə qızarmış. Saçları da sağ tərəfdən yatıb hamarlanmışdı. Başım ağrıyır, dedi. Aspirin gətirəyim. Anası gicgahlarını alışdırdı. Bəlkə biraz sonra atan gəlib. Hələ saat 3-dür. Hə, doğrudan ey, dedim axı. Anası əsnədi. İndicə yuxu görürdüm. Səsi əlindəki gecə paltarına xışıltısı kimi çıxdı. İndicə sən gələndən biraz əvvəl. Amma nə idi, yadımda qalmayıb. Səndə də belə olur. Ana, bu hamda olur. Çox qəribədir. Sən burada yatıb yuxu görəndə bir oğlan küçədə tapancasından başıma sidiyə fışqırtdı. Nə elədi, nə fışqırtdı? Yaxşı eşitmədim. İşəmək, sidik. Bu ki dəhşətdir. Aman Allahım, zavallı qızım. Sabah səhər tezdən onunla danışaram. Ya da ki, yaxşı olar ki, anası ilə. Hə, belə yaxşı olar, anası ilə danışaram. Mən heç onun kim olduğunu deməmişəm sənə. Vah, lap başımı itirmişəm. Yaxşı kim idi o? Buna əhəmiyyəti yoxdur. Sən çox hirslisən. Sən məni məktəbdən götürməliydin. Hə, götürməliydim. Sən səfraldadın. Leyla başa düşməni ki, anası soruşur, yoxsa təsdiq edir. Sonra anası barmaqları ilə saçlarını dartışdırdı. Bu, onun adəti idi. Leyla təəccüb edirdim. Belə ki, saçlarını dartır. Nəzəb indiyə kimi saçlarını tamam tökülməyi. O oğlan vardı, hə? Kim idi, sən dostun? Adı nə idi onun? Tariq? Hə, deyəsən. Bəs o hardadır? Bir həftədir ki, gedib. Bəs anası açıqdı. Yumusan başına heç olmasa. Hə. Onda təmizsən də daha. Anası yorğun nəzərlərini pəncərəyə sarı döndərdim. Sən tərtəmizsən. Demək, hər şey yaxşıdır. Leyla ayağa qalxdı. İndi mənim ev tapşırıqlarım var. Gedim eləyim. Əlbəttə, get elə. Gedəndə pərdələri çək, qızım. Anasının səsi yorğun döşəkdə eşidilməz oldu. O, təzədən ədyanın altına girdi. Leyla pərdələrə çatanda pəncərədən gördü ki, küçədə bir maşın arxasında toz duman qaldıraraq gəlib keçdi. Həmin göy Mercedes idi, Herod nömrəsi ilə. Maşın dəngədə itənə qədər Leyla onun dalınca baxdı. Arxa şüşəsi günəşdə parıldadı. Sabah yaddan çıxarmayacam, anası dedi. Söz verirəm. Dünən də belə deyirdin. Ah, Leyla, çox biləydin. Nəyi biləydim? Leyla yaxına gəlib anası ilə üzrə dayandı. Mən nəyi bilmirəm? Anası əlini sinəsinə qoyub köksünü döyəcədi. Burada, bilirsən, burada nələr var, dedi. Sonra sustadı. Elə bir qolları yanına düşdü. Bilmirsən, bilmirsən. Bir həftə keçdi. Tariqdən xəbər atar yox idi. Daha bir həftə gəlib keçdi. Vaxtını bir şeyə sərf etmək üçün Leyla qapının cırılmış deşiyini yamadı. Babi söz versə də, hələ ki, bunu edə bilməmişdi. Sonra Leyla atasının kitablarını səliqəyə saldı. Tozunu silib, əlifba sırası ilə rəftə düzdüm. Arada Həsinə, Gitti və Gittinin anası Nila ilə tıq çiçəsinə alış-veriş etdilər. Gittinin anası dərz idi. Fəribə ilə də yaxından tanış idi. İndi Leyla bir şey dəqiq bilirdi. Boş yeri gözləməkdən ağır Həsinə yoxdu. Əsil izramıdır. Bir həftədə keçdi. Leyla dəhşətli fikirlərə yan torunda çırpınardı. O, heç vaxt gəlməyəcək. Onun ata-anası buradan həmşəlik keçib. Gəzniyə səfərdə gözdən pərdə asmaq üçün imiş. Onları ayırmaq üçün yaşlıların bəhanəsi. Vidalaşmağı da qoymadılar onları. Yəqin yerəm yenəyə düşüb. 1981-ci ildə olduğu kimi. O vaxt 5 yaşı olanda valideynləri ilə Gəzniyə getmişdilər. Onda Leylanın 3 yaşı təzə tamam olmuşdu. Tariqin onda bəxti gətirmişdi ki, yalnız bir qızını itirmişdi.
bəxti gətirmişdi ki, heç olmasa sağ qalmışdı. Başı bu fikirlərdən oğullayırdı. Nəhayət, bir gecə küçədə gözlədiyi fənər işığını gördü. Budaqlarından nacəh bir səs qopdu. Həyəcan və sevinc qarışıq bir səs. Cəld çarpayının altından fənərini götürdü. Amma fənər yanmadı. Deyilən fənəri dənə-dənə yoxladı. Yenə yanmadı. Lənət eləsən. Materialları xarab olub. Yanmır, yanmasın. Əsas odur ki, o qayıdıb. Leyla çarpayının kənarında oturdu. Xoşbəxtlikdən başı həllənirdi. O sehirli fənərin sarımtıl işığı isə elə hey yanıb sönürdü. Ertəsi gün Tariq gilə gedəndə Leyla küçədə xədimlə dostlarını gördü. Xədim çəmbəliyib əlindəki çubuqla palçığın içində nə işə qurdalayırdı. Leylanı görən kimi əlini yelləyib nəsə dedi. Ardınca dostlara qəhqəyə çəkdi. Leyla fikir verməyib tələsi ötüb keçdi. Sən nə eləmisən? Tariq qapıda açanda dediyi bu sözlər oldu. Sonra yadan düşdü ki, Tariqin əmsi bərbərdir. Tariq əlini təzə qırxılmış başına çəkib gülümsündü. Ağab bax, amma yəndəmsiz dişləri göründü. Xoşuna gəlir? Elə bil, orduya getməyə hazırlaşırsan. Bir əlinlə yoxla, deyib Tariq başına idi. Qısa, biz türklər Leylanın ovucunu lətif-lətif cırmaqladı. Tariqin başı girdə və münasib idi. Yoxsa ki, bəzi oğlanların başı konusvarim ya da çıxıntılı olur. Tariq yuxarı baxanda Leyla gördü ki, onun yanaqları və alnı gündə yanıb, qaralıb. Niyə belə gec gəldiniz? Leylanın səsində incikliyi hiss olundu. Əmim xəstə idi. Gəl içəri, gəl. Tariq Leylanı qonaq otağına gətirdi. Leyla bu evdə hər şeyi sevirdi. Rəngi getmiş, nimdaş xalça, taxtın üstünə salınmış, quruma örtük. Tariqin hər gün gördüyü şeylər. Anasının tikmələri. Üstünə sancılmış eynələri ilə rəngli saplar, köhnə jurnallar, gündə çoxdan açılmayan akordeon fulyarım. Kimdir o? Tariqin anası mətbəxtdən soruşdu. Leyla da ana, o dedi və Leylaya əyləşməyə stol verdi. Qonaq otağı çox işıqlı idi. Pəncərələri də həyətə açılırdı. Pəncərə qabağında boş bankalar vardı. Tariqin anası onlarda badımcan konservi bağlayır. Kök marmeladı cəldirdim. Aa, daha denən gəlinimiz gəlib də. Tariqin atası içəri girdi. O, dilgər idi. Arıq, saçları ağarmış bir kişi idi. Altbaşı təzə adlamışdı. Qabaq dişlərindən bitkisi düşmüşdü. Gözlərinin qıyılmasından bilinirdi ki, çöldə boyarda çox işləyib. Qollarını açıb Leylanı qucaqladı. Üç dəfə bir-birini öpdülər. Leyla tanış. Qatranlı ağac köpəyinin xoş eyni hiss etdi. Belə deyəndə sözündən inciyər, sonra bizə gəlməz. Tariqin anası bu sözləri deyədi ya kompot bardağı. Çəmçəvə 4 fincan qoyulmuş padnosu stolun üstünə qoydu. Qızı kişidir, ona fikir vermə qızım. Əllərini qoşulaşdırıb Leylanın yanaqlarını oxşadı. Xoş gəlmişsən, gəl otur, kompot götürmüşəm sizə. Böyük, rəndələnmiş taxta stolu stollara Tariqin atası özü düzəltmişdi. Stolun mamur rənglə örtüyü, qırmızı ulduzlar və aypara ilə bəzənmişdi. Otağın divarlarında Tariqin müxtəlif yaşda çəkilmiş şəkillər asılmışdı. Kiçik yaşlarındakı şəkillərində onun iki ayağı da yerində idi. Eşitdim ki, qardaşınız xəstədir. Leyla qaşığını çişmiş, istə və əri qarşısında olan mürəbbə qabını uzadı, Tariqin atasına dedim. O, siqaret yandırırdı. Hə, elədir, amma indi yaxşıdır, Allah şükür, dedi. Ürəyindəndir, ikinci dəfə idi ki, tutulurdu. Tariqin anası dedi və tənə ilə ərinə baxdı. Əri siqaretin üstüsünü sinəsinə çəkib buraxdı. Gözün onacı ilə Leylaya baxdı. Leyla fikirləşirdi ki, Tariqin ata-anası bu yaşda onun nənə-babası ola bilərdi. Tariq doğulanda anasının yaşı 40-a keçmişdi. Atan necədir, qızım? Tariqin anası soruşdu. Leylanın onu tanıdığı qədər Tariqin anası başına Parik qoyurdu. Xınayı rəndə olan Parik köhnəlmişdi. İndi biraz alnına tərəf sürüşdüyəndən Parikin yanlarından ağ saçlar görünürdü. Leyla düşünürdü ki, arvad pariksiz daha yaxşı görünərdi.
həlim, xoş siması, ağıllı gözləri, səbirli, yol yolaq bilən xasiyyəti bəs idi. Yaxşıdır, sağ olun, Leyla dedim. Əvvəlki kimi çörək zavodunda işlər, yaxşıdır. Bəs anan? Həmişəki kimi, cəh yaxşı olur, cəh də. Hə, əlbəttə. Tariqin anası fincanını qarışdıra-qarışdıra, fikirli halda dedi. Ananın oğlanlarından uzaq olmağı çox ağırdı. Bizimlə nahar edəcəksən? Tariq soruşdu. Bəs necə? Anası dedi. Şorba bişirirəm. Yax, yaxşı düşməz. Nə danışırsın? Tariqin anası incikliklə dedi. Neçə vaxtı getmişdik, xəbərimiz yox. İndi gəlmişsən. Doğrusu, ədəb nəzakətin yerə deyil. Yaxşı, qalıram. Sizinlə nahar edəcəm. Leyla deyib gülümsündü. Hiss etdi ki, qızardı. Demək, razılaşdıq. Düzü o idi ki, Leyla Tariq Cilin evində yeməyi xoşlayırdı. Öz evlərində isə yox. Tariq Cilində ailə hamısı bir yerdə yemək yeyirdi. Amma onların evində tək yeyirdi yeməyini. Onların evindəki plastik, bənövşə stəkanlar Leylanın xoşuna gəlirdi. Xoşuna gəlirdi ki, limonu necə dörd yerə bölüb atırdılar bardaq suyunun içinə. Necə hər tişədən sonra təzə yoğurtdan içirdilər. Necə hər şeyin üstünə mandarin sıxırdılar. Hətta yoğurtun da üstünə. Hərdən də süfrə arxasında bir-biri ilə zarafat edirdilər. Yemək zamanı söhbət kəsilmək bilmirdi. Tariqin valideynləri puştun idi. Amma Leyla yanlarında olanda farsça danışırdılar. Halbuki Leyla onların puştun dilini az çox başa düşürdü. Məktəbdə öyrənmişdi. Babi deyirdi ki, bu xalqlar arasında azlıqda olan taciklərlə puşlular arasında həmişə gərginlik var. Puşlunlar Əfqanistanın ən böyük etnik qrupu idi. Taciklərə biraz yuxarıdan aşağı baxırlar, Babi deyirdi. Puşlunlar 250 il ölkəni idarə edirlər. Tacikləri isə cəmi 9 ay, 1929-cu ildə. Sən heç bu münasibəti hiss etmirsən, Babi? Leyla soruşdu. Babi köynəyinin ətəyi ilə inəyini silib deyərdi. Mənim fikrimcə bu millətçilik söhbəti boş söhbətdir. Həm də çox təhlükəli bir söhbətdir. Nə fərqi var? Mən tacikəm, sən puşsan. Kimsə xərəzdir, ya özbəkdir. Biz hamımız əfqanıq. Amma əgər bir qrup başqalarına belə uzun müddət hökmranlıq edirsə, onda inciklik yaranır. Rəqabət düşmənçilik baş qaldırır. Bu, hər yerdə həmişə belə olub. Bəlkə də haradasan belə olub, amma tarix cildə Leyla belə bir şey hiss etməyib. Burada hər şey təbii idi, həm ona mehriban idi. Qəbilə yaxud dil, adət fərqi bilinmirdi. Bir-birinə acıqlanmır, yuxarıdan aşağı baxmırdılar. Yoxsa Leyla Cilin evindəki kimi. Kart oynayaq, Tariq soruşdu. Hə, gedin yuxarı, anası dedi və narazılıqla əlini siqaret tüstüsünə əliyə yerlədi. Mən də şorbanı bişirim. Onlar Tariqin otağında üzüstə uzanıb növə ilə pəncər altı oynamağa başladılar. Tariq gəncliyə səfərlərindən, əmsi ilə armud tinclərə çüməyindən, orada bağda ilan tutmağından danışdı. Bu otaqda Tariq ilə Leyla ev tapşırıqlarını edir, kartın evciklər düzəldir, bir-birinin ayrı-yürü şəkillərini çəkirdilər. Yağış yağanda pəncərə qabağında dayanıb, fanta şirəsi içə-içə yağış damcılarını şüşəyə necə çırpılıb, dağıldığına tamaşa edirdilər. Yaxşı, sənə bir tapmaca deyim. Leyla kartları qarışdıra-qarışdıra dedi. Ön yerindən tərpənmədən dünyanı gəzən nədir? Deyin. Tariq üz gözünü qırışdırıb, protezi qıçından ayırdı. Leyladan balış istəyib, ayının altına qoydu. Dirsəklənib, böyrü üstə uzandı. İndi yaxşıdır. Leyla Tariqin ilk dəfə kəsik ayağını ona necə göstərdiyini xatırladı. Onda 6 yaşı vardı Leylanın. Çəkinmədən Tariqin sol dizindən aşağı kəsik ayağının tarım çəkilmiş, ışıldayan dərisinin üstündən barmağını sürüşdürürdü. Dərinin altında sınıq sümüklərin səthi hamar deyildi. Damarların kələ kötürü əlinə dəyirdi. Tariq dedi ki, bəzən ayaq kəsiləndən sonra da sümüklər inkişaf edir. Leyla kəsik ayağını onu incidib-incitmədiyini soruşdu. Tariq dedi ki, günün axırında göynədir. Kəsik yer biraz şişir. Protez çip oturmur, sürtünür. Barmaq
üstlükdə necə olursa eləcə. Xüsusən isti olanda qarışmır, sılıqlar yaranır, qabar salır. Amma anam onlara masirdir, sakitləşir. Bu, çox köməkdir. Leyla göz yaşlarını saxlaya bilmədi. Daha niyə ağlayırsan? Özün soruşdun, mən də dedim. Tarif protezini qeydi. Bilsəydim belə ağlayansan, göstərməzdim. Tapdım, marka, o dedi. Nə? Tapmacağın cavabı. Post markasıdım. Nahardan sonra zooparka gedirik. Demək, sən bayaqdan tapmacanın cavabını bilirdin, hə? Yox. Nə yalansam? Sən də paxılsan. Nəyə paxıllıq edirəm ki? Mənim kişi ağlıma. Kişi ağlığa? Doğrudan belə fikirləşirsən? Hələ bir deyirəm, kim şahmatda həmişə udur? Mən özüm sənə uduzuram. Tariq deyib, gildi. İkisi də bilirdi ki, belə deyil. Bəs riyaziyyata kim cirinc qalır? Riyaziyyatın ev tapışıqlarını kim gətirir ki, ona kömək edim? Hələ bir sinifdə məndən yuxarıda oxuyursan. Səndən iki sinif yuxarıda olardım, əgər bu zəhləm getmiş riyaziyyat olmasaydım. Coğrafiyadan da zəhləm gedir. Onu hardan bildin? Bəs də daha danışma. Yaxşı, zooparka gedirik ya yox? Leyla gildim. Gedirik, dedi. Yaxşı. Mən sənin üçün darıxmışdım. Sustular. Tariq üz gözünə turşutdu. Eyni zamanda gülümsündü. Narazı baxışlarla. Leyla, nə olub sənə? Dedi. Qəribə idim. Həsinə qeyti, o özü bir-birini 3-4 gün görməyəndə bu sözləri nə qədər demişdilər. Həsinə, mən sənin üçün darıxmışdım. Ah, mən də darıxmışdım sənin üçün. Tariqin reaksiyasından Leyla anladı ki, oğlanlar buna ayrı cür qarşılayırlar. Onlar bunu nümayiş etdirməyi sevmirlər. Belə sözlərə ehtiyac hiss etmirlər. Yəqin öz qardaşları da belədir. Dostluq oğlanlar üçün günəşin mövcudluğu kimidir. Mübahisə olunmazdır. Əgər varsa, sevinci işıqdan olmazdır. Təsdiqə nə hacət? Hissləndirmək istəyirdim səni. Leyla qəstən dedim. Hesab et ki, istədiyinə çatdım. Tariq Leylaya uzun səpəçi bir nəzər saldım. Leyla hiss etdi ki, Tariqin qaş qabağı açıldı. Günəşdə yanmış üzü bir az da qızardı, deyəsən. Demək istəmirdi ona. Düşünərdi ki, Tariqə demək yaxşı olmaz. Bilsə, bunu belə qoymaz. Amma sonra küçəyə çıxıb avtobus dayanacağına gedəndə xədimi gördü. Yəni dostları ilə hasarın dibinə yarışmışdılar. Baş barmaqlarını kəmərlərini keçirib yoldan keçənlərə söz atır. Ona qulaq sataşırdılar. Xədim onları görəndə sırtıq-sırtıq dişlərini ağartdı. Leyla əhvalatı Tariqə danışdı. Necə-necə? Deyirsən, nə elədi sənə? Bir də danışdı Leyla. Tariq xədimi göstərib. O, soruşdu. O elədi, orada duran. Hə. Tariq dişlərini sıxa-sıxa quşun dilində nəsə dedi. Deyəsən, söydü. Leyla başa düşmədi. Burada gözlə. Bu sözləri farsda dedi Tariq. Tariq, yox. Tariq artıq küçəni keçirdi. Xədim hamıdan qabaq Tariqə gördü. Fırıldayan dişləri büzüşdü. Əllərini kəmərindən çıxarıb hasardan aralandı. Özünə cüya düzəltməyə çalışdı. Canına qəlfənə alınmışdı. Yalandakılar da onun baxışlarını tutdular. Tariqə baxdılar. Çarş deməyəydi. Leyla qorxdu. Onlar da çənə fərdi. 10, 11, 12. Birdən birləşim Tariqi dövərlər. Tariq xədimə, onun dostlarına bir iki addım qalmış dayandı. Leylaya elə gəldi ki, o fikrini dəyişdi. Sonra Tariq əyildi. Ayaqqabılarının ipləri açıldı. Yoxsa geri dönmək üçün bəhanə idi bu. Və birdən Leyla hər şeyi başa düşdü. Tariq özdən zəliyib, bir ayaq üstə dayananda o birlər də başa düşdü. Sonra Tariq protezinə əlini alıb, qılınc kimi çiyin üstə qalırdı. Bir ayağı ilə hoppanaraq xədimə yaxınlaşdı. Ətrafdakılar dağılışdılar. Xədim tək qaldı. Sonra o toz dumana qarışdı. Zərbələr dəydikcə xədimin yalvarışı, çığırtıları ətrafa yayılırdı. Xədim birdə Leylanı heç vaxt narahat etmədi. Həmin gün axşam süfrə başında çox vaxt olduğu kimi yenə bir Leyla idi, bir də atası. Anası dedi ki, acdır. İstəsə sonra yer. Babi gələnə qədər yeməyini də götürüb öz otağına çəkildi. Leyla ilə atası yeməyə oturanda anası adətən ya yatır, ya da yerində uzanıb gözlərini tavana zilləyirdi.
Bari evlənəndən sonra əvvəlcə həmişə hamama keçib yaxşıca yuyunur, daranardı. Yoxsa saçı ona bulaşmış olurdu. Hə, Lena, getir görək, bu gün şama nə yiyəcək? Dünənçi, ah, yaxşı. Atası əlindəki dəsmalı yerinə asıb soruşdu. Bəs bu gün nə öyrənəcək? Kəsirlərin vurulması? Əslində, kəsirin qarşıq ədədlərə çevrilməsi. Hə, doğrudandı. Hər axşam yeməkdən sonra Bobby Leyləyə ev tapşırıqlarını etməkdə çəməkdir. Özü də tapşırıqlar verirdi. Bu yolla qız, yoldaşlarından həmişə biraz irəli olur. Proqramı qabaqlayırdı. Atası bunu ona görə etmərdi ki, məktəbin verdiklərini kifayət hesab etmərdi. Əslində, fikirləşirdi ki, nəyin bahasını olursa olsun, təhsili, oxumağı təşviq etmək ya da daha doğrusu buna cəhd etmək kommunistlərin. Baxmayaraq ki, kommunistlər onu işdən çıxarmışdı. Yeganə düzgün siyasətidir. Həm də qadınlara təhsil verilməsi lap düzgün idi. Hökumət bütün qadınlar üçün savad kursları açırdı. Bobby deyirdi ki, indi Kabil Universitetinin 3/2-sini demək olar ki, qadınlar təşkil edir. Gələcəyin hüquqşünasları, həkimləri, mühəndisləri olacaq qadınlar. Ölkəmizdə qadınların həyatı həmişə ağır olub nədə. İndi onlara nisbətən azadırlar. İndi onların daha çox hüquqları var. İndi kommunistlərin vaxtında. Bobby son sözləri az qalıb pıçıltı ilə deyirdi. Anası kommunistləri sevmirdi. Yanında kommunistlər haqqında yaxşı bir şey danışanda da acıq gəlirdi. Amma bu həqiqətdir, atası deyirdi. İndi Afqanistanda qadınlar üçün bütün yollar açıqdır. Sən də, Leyla, bu imkandan istifadə et. Amma qadınların azadlığını işləndə Bobby dəhşətlə başını tuturdu. Bəziləri tez silah alatır. Bəziləri deyəndə atası Kabil sakinlərini nəzərdə tutmurdu. Burada insanların nisbətən liberal və mütərəqqi baxışları vardı. Paytaxtda qadınlar universitetdə təhsil alır, məktəbə gedir. Hökumət işlərində çalışırdılar. Amma ölkənin dərinliklərində, xüsusən quşların yaşadığı cənubda və şərqdə Pakistanla sərhəd rayonlarda qəbilə münasibətlərinin olduğu ərazilərə qadınlar küçədə az-az görünürdülər. Görünəndə də burka geyinir, kişilərin ardınca gedirdilər. Atası onları nəzərdə tuturdu. O rayonlarda adamlar qəbilə qaydaları ilə yaşayır. Qadınların azadlığından danışan kommunistlərə qarşı isyan edirdilər. Çünki kommunistlər qızları zorla ərə verməyi, 16 yaşdan qabaq nicab bağlamağı qadağan edən dekretlər vermişdilər. Bobby deyirdi ki, o yerlərdə adamlar bunu da onların minillik ənənələrinin təhqir edilməsinə hesab edirdilər. Necə yəni, onların qızları evdən çıxıb məktəbə getməli, kişilərlə yanaşı yeriməlidirlər. Bu ki, Allahsızlıqdır. Allah eləməsin ki, belə bir şey baş versin. Bobby kinayə ilə deyirdi. Sonra dərindən ah çəkir, deyirdi Leyla, qızım. Əfqanistanın qalib gələ bilmədiyi yeganə düşmən onun özüdür. Sonra Bobby stola yaxını əyləşib əlindəki çörək tikəsini xoraya batırdı. Leyla istədi ki, kəsirlərlə məşğul olmaqdan qalmaq, elə süfrə arxasında Tariqlə xədimin əhvalatını atasına danışsın. Elə bu vaxt qapı döyüldü. Qapının o yüzündən tanımadığı bir adam dayanmışdı. Mən valideynlərinə danışmaq istəyirəm, doktorcan. Qapıda dayanan adam Leyləyə dedi. O, qəd qamətli, məhkəm, cüzfətli bir kişi idi. Əynində xaki rəngli palto vardı. Başında pakol yedi qoymuşdu. Bağışlayın, kim soruşur onları, nə deyim? Arxadan Bobby əlini Leylanın çiyninə qoyub, onu qapıdan azar aladı. Leyla, qızım, sən get yuxarı. Leyla pləkənlərə qalxıb yuxarı gedəndə gələn adamın səsini eşitdi. O deyirdi ki, hənşirdən gəlib, vacib xəbər gətirib. İndi anası da qapıya çıxmışdı. Bir əlini ağzına tutub, cəh ərinə, cəh də qapıda dayanan adama baxırdı. Sonraki an onların üçü də artıq otaqda oturmuşdu. Leyla pləkənlərin başından baxırdı. Pakol geymiş kişi yavaşdan ata anasına nəsə deyirdi. Bir anda Babinin rəngi avazıdı. Sonra onun sifətinə ölü rəngi çəkdi. Titrəyən əllərinə baxdı. Anası isə çığırır, saçlarını yolurdu. Ertəsi gün səhər, Fatihə günü qonşu qadınlar onlara axışdı. Dəfindən sonraki yaş məclisinə hazırlıq başlandı. Ağlamaqdan yorulmuş, üz-gözü şişmiş anası taxtında oturub heysiz qalmışdı. Barmaqları ilə əlindəki dəsmalı elə hey sıxır, əzirdi. İki qadın ondan ayrılmır, növbə ilə ehtiyatla əllərini olurdular. Sanki çox nadir və çövrək bir oyuncaq idi, sınan bilərdi.
Qəribə elə bil, onların burada olmasına heç hiss etmirdi. Leyla anasının qabağında diz üstə əyildi. Onun əllərini tutdu. Ana, Qəribə gözlərini qıyıb ona baxdı. Biz onun qayğısına qalarıq, Leylacan. Qadınlardan biri çox ciddi tövrlə dedi. Leyla əvvəllərdə yas mənzəsləri görmüş. Bilirdi ki, belə qadınlar yasla bağlı bütün çətin işləri öz üzərinə götürür. Hamıya təsəlli verir. Heç kimə də onların işinə qarışmağa icazə vermirlər. Ondan nigaran olma, qızım. Biz ona göz yetiririk. Sən get, özünə başqa məşğuliyyət al. Anad, qoy dərdinə çəksin. Leyla və Elveyn otaqdan otağa keçir, gəzənir, özünə yer tapmırdı. Bir az sonra Həsinə ilə anası, arxasınca Qeyti ilə anası gəldi. Qeyti Leylanı görən kimi nazik qollarını onun boynuna saldı. Xeyli vaxt buraxmadı. Aralarlandı isə gözünün yaşını saxlaya bilmədi. Təəssüf edirəm, Leylacan, amma o dözmək lazımdır. Leyla təşəkkür etdi. Üç qız həyətin bir bucağında oturdular. Qadınlardan biri onlara stəkanları, boşqabları yığıb stol üstə yığmağı tapışırdı. Atası da məqsədsiz-məqsədsiz ona bura vurnuxur, bir şeylə başını qatmaq istəyirdi. Tək onu məndən uzaq saxlayın. Səhərdən bəri anası yalnız bunu demişdi. Axırda çarəsiz, dərddən büzülmüş ki, koridorda bir stol qoyub oturdu. Sonra qadınlardan biri dedi ki, o özü bu yolu tutub. Ona görə də üzr istəyib, öz otağına çəkildi. Axşam üstü kişilər Karti Sehdə Babinin tutduğu zalda məclis qurdular. Qadınlar isə evdə yoxdular. Leyla qonaq otağının girişində anasının yanında oturdu. Burada mərhumun yaxınları oturmalı idi. Hüzrə gələnlər ayaqqablarını qapıda çıxarır. Tanışlarına təzim edir. Kesib divar boyu qoyulmuş stollarda otururdular. Leyla mamaça vəcməni gördü. Sonra parikinin üstündən qara örpək geymiş Tariqin anası göründü. O, başı ilə Leylanı salamadı. Zorla seçilən kədərli bir təbəssümlə qıza baxdı. Kasetdə kişi səsi ilə Quran oxunurdu. Qadınlar ah-ofla vaysınır. Onların əskinək və pıçıltıları arasında kimsə hardan ağa deyirdi. Rəşidin arvadı Məryəm gəldi. Qara hicabın altından bir qon saçı alnına tökülmüşdü. O da divanın yanında, Leyla ilə üzbəyi stulda oturdu. Leylanın yanında oturan anası başını müntəzəm yerləyir, vaysınırdı. Leyla onun əlini çəkib dizləri üstü öz əlləri üzündə örtdü. Amma anası elə bir heç özündə deyildi. Ana, bir qurtum su verim sənə. Leyla anasının qulağına pıçıldı. İçmək istəyirsən? Anası dinmədi. O, bütün vücudu ilə yırğalanır. Üzgün yol çəkən baxışlarını xalçadan ayırmırdı. Anasının yanında oturub, evlərindəki bu hüzünlü baxışları görən Leyla başqalarına gəlmiş fəlakətin acısına hələ indi-indi dərk etməyə başlayırdı. Nə qədər ümidlər, arzular pıçılmışdı. Amma bu çox çəkmədi. Onsuz da anasının dərdini hiss etmək onun üçün mümkünsüz. Leyla mərhum qardaşını canlı olaraq az xatırlayırdı. Əhməd və Nur onun üçün reallıqdan çox xəyal kimi idi. Nağıllardakı qəhrəmanlar ya da tarix kitablarındakı krallar kimi. Amma Tariq real idi. Əti ilə, qanı ilə, vücudu ilə. Ona puşta dilində söyüşlər ayrıdan, duzlu yonca yarpağını xoşlayan, yeməyi çeynəyəndə marçıldayan. Çeyninə yaxın yerdə, sağ körpüzü simiyinin altında, üzü üstə çevrilmiş mandalinaya oxşayan kiçik xalı ilə. Tariq real idi. İndi isə o, anası yanında oturub, mərhum qardaşı üçün ağlayırdı. Amma ürəyi ona deyirdi ki, onun bir qardaşı var, o da yanındadır, yaşayır. Fəribənin ağrılı acılı, nasız günləri başlayırdı. Sinəsindəki, başındakı ağrılar onu incidirdi. Oynaqları sandır, gecələr çox tərləyirdi. Qulaqlarında kəskin ağrılar, bədənində orada vurdu, ancaq özünün hiss etdiyi şişlər tapılırdı. Bu evi ona həkimə apardı, qan, sidiyə analizi verdilər. Bədənini rəngin etdilər, amma heç bir xəstəlik tapmadılar. Çox vaxt yatağında uzanırdı, qara geyinib saçlarını yolurdu. Alt dodağını çeynəyib yara etmişdi. Oyaq olanda məqsədsiz-məqsədsiz otaqlara girib çıxır, pillələri qalxıb Leylanın otağına gəlir. Sonda güya oğlanlarına baş çəkirdi. Axı onlar bir zaman bu otaqda yatırdı. Burada səsçi ilə oynayır, nadincilik edir, yastıq davası edirdilər. Amma indi onlar yox idi. Onların yoxluğu ilə necə barışsın? Təkcə Leyla idi.
Bəs o, necə təsəlli versin anasına? Anası bir şeyi heç vaxt unutmurdu. Gündə 5 rükət namazını qılırdı. Namazın sonunda başını aşağı əyib, əllərini üzünün qabağında qoşalaşdıraraq pıçıltı ilə Allaha dua edirdi. Dua edirdi ki, Yaradan mücahidlərə kömək etsin, onlar qalib gəlsinlər. İndi Leylənin bütün işlərini Leylə görməli olurdu. Biraz evə baxmayanda orada-burada bürümlənib atılmış paltarlar, ayaqqabılar əl-ayağa dolaşırdı. Gah düyü kisəsinin ağzı açıq qalır, gah açıq lobya qutuları, çiçli mələfələr, yuyulmamış qab-qaşıq hər tərəfə bürüyürdü. Yeməyi o bişirir, anasının paltarlarını yuyur, mələfələri o dəyişirdi. Onu dilə tutub yatağından qaldırır, güclə yedirir içirirdi. Atasının paltarlarını yuyur, ütüləyir, səliqəyə salırdı. Bəzən işlərini qutarandan sonra Leyla anasının yatağına girir, qısılıb yanında uzanırdı. Onu qucaqlayır, başının saçlarının içində gizlədirdi. Anası qurcuxub oyanır, dodağının altında nəsə mızıldanır, oğlanlarından danışırdı. Bir gün yanaşı uzandıqları vaxt yenə onlardan danışmağa başladı. Əhməd liderliyi üçün yaranmışdı, xarizması vardı. Ondan 3 dəfə böyük adamlar onu eşidir, qulaq asırdılar. Gərək görəydin, Leyla, Nurda. Ah, Nur balam, binaların körpüləri şəklini çəkməyi necə sevirdi. Yaxşı memar ola bilərdi. Qabilə elə evlər tikəcəkdi ki. Amma oğlanlarım şəhid oldu. Mənim oğlanlarım ikisi də. Leyla sakitcə yanında uzanıb qulaq asırdı ona. İstəyirdi, anası onu da görsün. Görsün ki, o şəhid olmayıb, burada, onun yanındadır. Heç olmasa, bir dəfə onun haqqında fikirləşsin. Qızının istəkləri, onun gələcəyi haqqında fikirləşsin. Amma Leyla bilərdi ki, onun gələcəyi qardaşlarının keçmişinə dəyməz anasının gözündə. Leyla onların keçmiş gölgəsində itib batmış, görünməz olmuşdu. Anası olanlarından danışır, o da sadəcə dinləyirdi. Əfsanə kimi, nağıl kimi dinləyirdi. Sanki bu yolla anası oğlanlarının keçmişini onun yaddaşına yazmağa çalışırdı. Oğlanlarımın ölüm xəbərini gətirən adam deyirdi ki, onları düşərgəyə gətirəndə Əhməd Şah Məsud özü dəfində iştirak edib. Özü onları çında eləyib. Sənin qardaşların bax, belə icid olublar, Leyla. Pənşir aslanı, komandir Məsud özü onların dəfninə gəlib. Şərəfləndirim onları. Anası arxası üstə uzanır. Leyla başını onun köksünə qoyur. Hərdən saat kəfkirinin səsinə işləndə anası xırıltılı səslə danışırdı. Bu cıqqıltılar, dəqiqələr, saatlar, günlər, həftələr, aylar, illər. Onlarsız yaşayacağım bu vaxt məni anbağını öldürür. Gör hələ nə qədər dözməliyəm, onlarsız. Nəfəs ala bilmirəm onda. Elə bil, kimsə ürəyimin üstündə yeriyir Leyla. Taqətdən düşürəm. Heyim qalmır. Yıxılıyıb öləcəyim elə bil. Mən nə eləyim ki, sənin üçün yaxşı olsun, Leyla tələsik dedi. Ürək çırpında hiss etdi ki, səsi yad bir adamın lütufkar təsəllüsünə oxşadı. Sən yaxşı qızsın, Leyla. Anası dərindən açıqdı. Amma mən sənə yaxşı analıq eləyə bilmirəm. Elə demə, ana. Yox, düz deyirəm. Mən bunu bilirəm. Bağışla məni, qızım. Ana. Leyla dikəlib oturdu. Anasının üzünə baxdı. Anasının saçlarında ağ tiklər görünürdü. O yalnız indi fikir verdi ki, anası çox arıqlayıb, gözlərinin işığı gedib, yanaqları solub. Əynindəki koftası çiyinlərindən torba kimi sallanır. Boyun buxağı nazilib, barmağındakı üzüyü sürüşüb çıxırdı. Ana, sənin bir şey soruşmak istəyirəm. Soruş. Sən yəqin özünə Leyla ürəyindəkiləri dedi. Bu haqda o, Həsinə ilə danışmışdı. Elə qorxmuşdular ki, evdə nə dərman vardı, yığıb atmışdılar. Mətbəx bıçaqlarını, kebab şişlərini taxtın arxasında, xalçanın altında gizlətmişdilər. Həsinə həyətdə bir ip görmüşdü, götürüb gizlətmişdilər. Atacı üzünün qırxmağı üçün ölgüzlərini tapmayanda Leyla ona hər şey danışmışdı. Bəlkə atası onu arxayınlaşdırır. Amma məlul müşkül atası heç nə deyə bilməmişdi. Sən eləməzsən də. Yox, ana, mən çox qorxuram. Xəbəri olanda gecə mən bu haqda fikirləşdim. Anası pıçıltı ilə dedi. Sənə yalan demərəm.
Mən bu haqda fikirləşmişəm. Amma daha yox. Qorxma, Leyla. İstəyirəm ki, oğlanlarımın arzusu çin olsun. İstəyirəm ki, gözlərimlə görüm ki, sovetlər necə rüsvay olub ölkəmizdən çıxırlar. Mühacirlər necə qalib gəlirlər. Afqanistanın necə azad olduğunu gözlərimlə görmək istəyirəm. Qoy oğlanlarım da görsün. Mənim gözlərimlə görsünlər o günü. Anasını yuxa aparmışdı. Leylanın qəlbində iki his çarpışırdı. Sevinirdi ki, anası özünə qəsd etməyəcək. Kədərlənirdi ki, görək o özü buna mane olaydı. Özü bunun qarşısını alaydı. Anasının qəlbində o, heç vaxt qardaşları kimi hiss almayacaqdı. Anasının qəlbi sanki boş, qumlu bir çiməli idi. Leylanın ayaq izlərini, kədər dalğaları yuyub aparacaqdı. Taksi sürücüsü sovet uazları və zirehli texnika koloniyasına yol vermək üçün maşını yolun kənarına verdi. Tariq başını pəncərədən çıxarıb bərkdən Poralyusda, Poralyusda qışqırdı. Bir oğaz siqnal verdi. Tariq də fit çaldı. Sevinclərlə yenilədi. Əcəb silahlardır, o qışqırırdı. Hələ maşınlar. Yaxşı ordudur. Orası istəyir ki, belə bir ordu daşatanla silahlanmış kəndlilərə məğlub olur. Hərbi kolonna ötüb keçdi. Onların maşına yenə yola çıxdı. Çox uzaqdır, Leyla soruşdu. Uzağı bir saata çatırıq, şofer dedi. Əgər yenə kolonya, ya da yoxlama rast gəlməsək. Onlar, Leyla, Babi və Tariq bir günlük səfərə çıxmışdılar. Həsirə də onlarla getmək istəyirdim. Atasına nə qədər yalvardısa, o icazə vermədi. Səfəri Babi təşkil etmişdi. Maaşı az olsa da, o bir günlük taksi sifariş etdi. Haraya gedəcəklərini də Leylaya demədi. Bircə ona dedi ki, bu, Leylanın dünya görüşü üçün lazımdır. Səhər saat 5-də evdən çıxmışdılar. Əvvəlcə, maşın pəncərəsindən uzaqda başı qarlı dağlar göründü. Sonra səhralar, quru vadilər. Günəşin yandırdığı qayalıqlar bir-birini əvəz etdi. Qamış damlı, palçıqla sulanmış daxmaların, buğda zəmilərinin yanından keçdilər. Leyla tozlu torpaqlı çöllərdə, orada burada səpələnmiş, köçəri çadırlarını tanıdı. Tez-tez yanmış sovet tanklarına və vertolyotların şikayətlərini görürdülər. Leyla öz özünə deyirdi, bax, Əhmədlə Nurun Afqanistanı budur. Müharibə bu yerlərə gedib, Kabildə yox. Kabil deyişlərdən kənarda qalıb. Əgər təşdik açılan atəşlər, siqaret çəkən sovet əsgərləri və kiçələrdəki sovet hərbi texnikası olmasaydı, deyərdin, heç buralarda müharibə zat getmir. Günortaya yaxın iki yoxlama postunu da keçəndən sonra onlar bir valiyə gəlib çatdılar. Babi uzaqda, günəşin altında yanan, qədim görkəmli qırmızı divarları Leylaya göstərdi. Ora şəhri Zöhraçdır, qırmızı şəhər. Əvvəllər qal olub, təxminən 900 il qabaq dikilib. Vadini işğalçılardan qorumaq üçün. 13-cü əsrdə Çingiz xanın nəvəsi bu yerlərə hücum edib, amma öldürülüb. Sonra Çingiz xan özü buraya qoşun çəkib, qalanı darmadağın edib. Hə, gənc dostlar, bu bizim ölkəmizin tarixidir. Bir işğalçı gedir, o birə gəlir. Şofer pəncərədən siqaretinin külünü boşaldıb, dedim. Makedoniyalılar, Sasanilər, Ərəblər, Mangollar, indi də Sovetlər. Amma biz o divarlar kimiyik, köhnəlmişik, dağılmışıq, amma ayaq üstəyik. Elə deyil, məcər? Elədir ki, var, Babi dedim. Yarım saatdən sonra maşın dayandı. Hə, uşaqlar, gəlin, gəlin, baxın. Onlar taksidən düşdülər. Babi əli ilə göstərdi. Odur, baxın. Tariqin ağzı açıla qalmışdı. Leyla da heyrəslə baxırdı. İndən belə 100 ildə yaşasalar, onlar belə bir şey görməyəcəklər. Yəqin ki, heç vaxt. Leyla fikirləşirdi. İki nəhəng budda məbədi. Leyla şəkildə görsəydi belə onların əzəmətini təsəvvür etməzdi. Nəhəng qaya məbədlər 2000 il qabaq, buradan keçən İpək yolu karvanına necə baxırdılarsa, indi də baş gecəlləndirici, ucalıqdan onlara eləcə baxırdılar. Onların başı üzərində, qayalıqda oyuqlar. Çoxlu kiçik kahalar görünürdü. Onlara baxanda adam özünə ilə balaca hiss edir ki, Tariq mızıldandı. Yuxarı qalxaq, Babinin səsi gəldi. Məbədlərin yanına, ora qalxmaq olar, Leyla təəccüb etdi. Atası gülümsündü.
onun əlindən yapışıb. Gedək, dedi. Qayanın sinəsində çapılmış alaqaranlıq dar cığırla yuxarı qalxmaq Tariq üçün çətin idi. O, bir əli ilə Babidən, o biri əli ilə də Leyladan yapışmışdı. Yuxarı qalxdıqca onlar çoxlu oyuqlar, çahalar görürdülər. Bu çahalardan tünel kimi yollar ayrılır. Qaya dəliklərindən o tərəfdə işıq görünürdü. Biraz ehtiyatlı olun. Babinin səsi çahanın divarlarında əks-səda verdi. Ayağınızın altına diqqətlə baxın. Bəzi yerlərdə pillələr lap məbədlərin üstünə salınırdı. Aşağı baxmayın uşaqlar, düz qabağa baxın. Qalxdıqca Babi danışırdı ki, bir vaxt Bamiyan buddizmin mərkəzi olub, amma sonralar 9-cu əsrdə İslam Ərəb xilafətinin hökmranlığı altına düşüb. Sərt qaya döşündə, qum daşında çapılmış mağaralar Budda rahiblərinə sığınacaq yeri və yorğun zəvvarlar üçün məbədgah olub. Babi onu da deyirdi ki, rahiblər mağaraların tavanına, divarlarına əsrarəngiz freskalar çəkiblər. Bir vaxt burada 5000-ə qədər rahib yaşayıb, o dedi. Onlar dağın başına çatanda Tariq lap təngə nəfəs olmuşdu. Babi də yorulmuşdu. Amma gözləri həyəcanla parlayırdı. Biz lap yuxardayıq, o dedi. Alnının tərini sildi. Bu yanda bir dəlik var. Oradan yaxşı baxmaq olur. Qaya çıxıntısı lap uçurumun üstünə azalmışdı. 3 nəfər güclə sığırışırdı buraya. Ecazkar bir mənzara. Biri baxan, Leyla həyəcanla çağırdı. Babi gülümsündü. Aşağıda Bamiyan vadisinin yamyaşıl çölləri uzanıb gedirdi. Babi deyirdi ki, bunlar payız əkinindir. Buğda, qarayınca, kartof zəmilərdir. Zəmilərin yaxası boyu qovaq ağıclara əkilmiş, su arxlara çəkilmişdi. Arxların kənarında paltar uyuyan qadınlar bu yüksəklikdən elə balıcır yönlərdi ki, Babi yamacdakı əkinləri göstərib dedi ki, bunlar düyü və arpa zəmilərdir. Payız idi. Adamlar yığılan məhsulu gil kərpicdən tikilmiş evlərin yastı damlarında qurutmağa sərirdi. Görünən bircə küçə vardı ki, orada da qovaq ağacları sıralanır. Kölgəliklərdə isə xırda dükanlar, çayxanalar, bərbər dükanı görünürdü. Kənddən uzaqda göz işlədikcə uzanan zəmilərdən, arxlardan o üzə qırmızıya çalan dağların ətəkləri, onlardan da yuxarıda Əfqanistanın uçur bucaqsız çölləri üstə, başı qarlı hindiquş dağları ucalırdı. Bütün bunlardan yuxarıda tərtəmiz, bulutsuz, mavi göy qübbəsi. Necə də sakitlikdir. Leyla dərindən köksünə ötürdü. Xeyli aşağıda atlar, qoyular bir-birindən qarışmışdı. Amma səslərini eşitmək olmurdu. Mənim də yadımda ən çox qalan buradakı sakitlikdir, Babi dedi. Buranın sakitliyi, dinzliyi. İstəyərdim bunu özünüz görəsiniz, hiss edəsiniz. Həm də uşaqlar, çox istəyirdim ki, siz ölkəmizin bu irisini öz gözlərinizə görəsiniz. Onun zəngin keçmişini öyrənəsiniz. Nəysə, mən sizə öyrədə bilərəm. Nəysə, siz kitablardan oxuyub öyrənəcəksiniz. Amma elə şeylər var ki, onu görmək, hiss etmək lazımdır. Ora baxın, Tariq dedi. Kəndin üstündə bir qırğı dövrə vururdu. Heç ananı buraya gətirmirsən, Leyla soruşdu. Çox gətirmişəm. Oğlanlar anadan olmamış, elə sonralardı. Sənin anan, Leyla. Biz sən necə macera sevəndi. O vaxt elə diri baş, zirək idi ki, həyata deyib gülməyi çox sevirdi. Atası nəsə xatırlayıb gülümsündü. Hələ gülməyi, güləndə ağlımı başımdan alırdı. Ona görə evləndim ona. Adamı yerindən oynadan gülüşləri vardı. Leylanın qəlbi sevgi duyğuları ilə döyüldü. Bundan sonra Babini həmişə bu cür xatırlayacaqdı. Dirsəkləri ilə qayaya söykənmiş, əli çənəsində, saçları kirəkdən dağılmış, gözləri günəşdən qıyılmış atası. Anasından danışır. Gedib biraz mağaralara baxmaq istəyirəm, Tariq dedim. Babi ona ehtiyatlı olmağı tapışırdı. Yaxşı, uzaqlaşan Tariqin səsi əks-səda verdi. Leyla xeyli aşağıda, çəpərə bağlanmış inəyin yanında üç adam gördü. Onların yanında, ətrafdakı ağacların yarpaqlarına sarı-qırmızı xallar düşmüşdü. Yarpaqlar sarılırdı. Bilirsən, Leyla, oğlanların həlak olması məni də çox yandırır. Elə bil, gözlərində yaş parıldadı, çənə səsdi. Bəlkə də mən bir üzə vermirəm. Amma anan,
Onun sevinci də, kədəri də ovcunun içindədir. Gizlədə bilmir, məşə. Bir az başqa cürəm. Amma bu dərd məni də sındırıb. Oğlanların ölümü. Dözə bilmirəm onlarsız. Bir gün olmur ki, bu elə ağırdır çiliklə. Çox ağırdır. Babi barmaqları ilə gözlərinin gözlərini sildi. Səsi qırıldı. Dişlərini sıxıb gözlədi. Idqındı. Dərindən köksünə türdü. Qızına baxdı. Amma xoşbəxtəm ki, sən varsan. Bir az ara verib yenə danışmağa başladım. Hər gün Allaha dua eləyirəm ki, səni verib mənə. Nə yaxşı ki, sən varsan. Hər gün dua eləyirəm. Hərdən anan dərd əlindən üzləndə mənə elə gəlir ki, mənim bu dünyada varım yoxum təkcə sənsən, Leyla. Leyla atasına yaxın gəldi. Onun köksünə sığındı. Babi elə bir az dişində də. Çünki heç Fəribəyə də öz sevgisini açıq-saçıq bildirmirdi. Bir az tutan kimi oldu. Sonra qızının alnından öpdü. Bir anlıq beləcə dayandılar. Baxışları Bamiyan vadisinin üzərində dolaşdı. Bu yerləri nə qədər çox sevsəm də, bir gün getmək istəyirəm buralarda. Babi dedi. Hara? Hara olsa, yəqin əvvəlcə Pakistana. Bir il, bəlkə də 2 il. Sənədlərimiz qaydaya düşənəcək. Bəs sonra? Sonra dünya böyükdür. Bəlkə Amerikaya. Harasa dənizə yaxın olan yerlərə. Kaliforniya üçün. Bobby dedi ki, Amerikalılar xeyrxalq adamlardır. Kömək edərlər. Sonra iş tapıb həyatımızı qurarıq. Bir neçə ildən sonra bir az pul toplayıb bir əfqan restoranı açarıq. Çox böyük yox. Qoy kiçik olsun. Bir neçə stol xalçada döşəyərik. Kabili şəkillərindən də asarıq divarlarda. Amerikalılara əfqan yeməyinin dadını öyrədərik. Anam da ki, dadlı yeməkləri bişirir. Amerikalılar növbəyə duracaqlar. Sən isə təhsil alacaqsan. Bilirsən ki, mən bunu çox istəyirəm. Əsas fikrimiz olmalıdır. Sənə yaxşı təhsil vermək. Əvvəlcə orta təhsil, sonra kollec. Boş vaxtlarında isə, əgər istəsən, bizə kömək edərsən. Sifarişlər qəbul edərsən. Stolların üstünə su qoyarsan. Belə işlər. Babi sonra dedi ki, restoranda doğum günlərini, nişan toy ziyafətlərini keçirdərik. Yeni il şənliklərini təşkil edərik. Mühacir əfqanlar yaxşarlar. Gecə restoran boşalandan sonra isə, yorulsaq da taliyə şükür edib, oturub ləzzətlə çay içərdik. İçimiz. Babi bunları deyib sustu. Leyla da dinmədi. İkisi də bilirdi ki, Fəribə heç yerə gedən deyil. Əhmədlə Nur sağ olanda Əfqanistanı tərk etmək heç onun ağına gəlməzdi. İndi də ki, oğlanlara burada şahid olub. Yəqin ki, keçib getmək onların xatirəsinə. Qurban getdikləri torpağa xəyanət olardı. Leylanın qulaqlarında anasına səsi duruldu. Necə ağlınıza gəlir belə bir şey? Hə, xala olub. Onların ölümü sizin üçün heç nə deyir. Mənim həyatda bircə təsəllüm var. Heç olmasa, bilirəm ki, onların qanının töküldüyü torpaqda yazıram. Yox, heç vaxt. Babi isə onsuz heç yana getməz. Leyla bunu bilirdi. Onu da bilirdi ki, indi o necə anayı desə, elə də qadın idi. Atası işdən evə gələndə üst başından onu necə çırpırdısa, bu arzusunu da ürəyindən çırpıb atacaqdı. Hər şey əvvəlki kimi qalacaq. Müharibə qutarana qədər belə qalacaq. Müharibədən sonra isə, yəqin ki, heç bu barədə fikirləşməyə dəyməz. Leyla xatırladı ki, bir dəfə anası deyinirdi ki, o əqidəsi olmayan adama ərə gedib. Amma anası əsas şeyi başa düşməmişdi. Əgər cüzcəyə baxsaydı, görərdi ki, atasının illərdən bəri dəyişməyən inamı elə cüzcədən baxan qadına bağlıdır. Bir az sonra onlar yeməyə oturdular. Qaynadılmış yumurta, kartof, çörək yedilər. Tariq arxın qırağında, ağacın altında əllərini sinəsində çarpazlayaraq, paltosunu balış kimi yumurlayıb, başının altına qoydu, möcülədi. Taksi şoferi kəndir etdi ki, badam alsın. Babi yoğun bir akasiya ağacının altında oturub nazik cildli kitabını açdı. Leyla kitabı tanıyırdı. Atası bir dəfə kitabdan bir parçanı ona bərkdən oxumuşdu. Bu, Santiago adlı balıqçı haqqındaydı. O, böyük bir balıq tutur, amma onu sahilə dərtə bilmir. Akulalar onu parça-parça dedirlər. Leyla arxın qırağında oturub ayaqlarını sərin suya salladı. Başı üstdən ağca qanadlar vızıldayır. Söyüdlərin bəyaz tiftikləri uçuşurdu. Yaxınlıqda bir iynə zəhər atırıyordu.
Atlar üstə dolaşdıqca gün işığında qanadları rəngbərəng fəvvarəyə bənzəyirdi. Atlıqın o tayında bir neçə xəzəri uşağı rast gəldikləri köhnə, çömbə, quru mal tezəyini arxalarında daşıdıqları torbaya doldururdular. Haradasa eşşək yangırdı. Sonra dizel generatoru cırıldadı. Leyla yenidən Bobinin arzusunu xatırladı. Haradasa dənizə yaxın bir yerdə. Onlar yuxarıda. Bu da məbədinin üstündə olanda o, atasının səs şeyi demədi. Əslində, o sevinirdi ki, heç yenə gedə bilmirlər. O, qeyt üçün, onun ciddi xasiyyəti üçün darxadırdı. Hələ həsinə. Onun atmacaları, şeytan zarafatları. Bəs tarik. Tariksin nə eləyəcəkdi o? Cəmi bir iki həftəlik tarik gezməyə getmişdi. Leylə ayrılığın nə olduğunu bilirdi. Yadındaydı. Vaxt necə ağır keçirdi onda. Yolunu da kəsmişdilər o vaxt. Onun bir dəfəlik getməsi ilə başa bilərdimi? Bəlkə də axmaqlıqdır. Ölkədən müharibə getdiyi bir vaxtda. Güllələr qardaşlarını deşik-deşik etdiyi bir zamanda heç nəyə baxmayaraq, istədiyin adamın yanında olmasını arzu edirsən. Amma elə o anda Tariqin protezini çıxarıb, xadimin üstünə necə şığılması yadına düşdü. Elə bununla bütün şübhələri əriyib getdi. 6 ay sonra, 1988-ci ilin aprel günlərinin birində Bob evə şad bir xəbərlə gəldim. Saziş bağlanıb. O, sevinclə dedi. Rəsmi saziş, Cenevrədə. Onlar gedirlər. 9 aydan sonra Əfqanistanda bir nəfər də sovet əsgəri qalmayacaq. Fəribə çarpayda oturmuşdu, dikəldi. Amma sovet rejimi qalacaq daha, o dedi. Nəcibullah oyuncaq sovet prezidentidir. O keçirir etməyəcək. Onda da müharibə yerinə davam edəcək. Bunun axırı görünmür. Nəcibullah da çox qalmayacaq, Babi dedi. Onlar gedirlər, ana. Doğrudan gedirlər. İstəyirsiniz, siz ikiniz atabala bayram edin. Mən burada. Kabildə mücahidlərin qələbə paradını görməsəm, ürəyim sakit olmayacaq. Fəribə bunu deyib, ədiyalı yenidən başını çəkdi. 1989-cu il. Yanvar. 1989-cu ilin soğuk yanvar günlərindən biri. Cəmi 3 aydan sonra Leylanın 11 yaşa tamam olacaq. Leyla ata-anası, Həsinə, ölkəni tərk edən sovet qoşunlarına baxmaq üçün küçəyə çıxmış cəmaata qoşulmuşdular. Cəmaat Vəzir Əkbər xan məscidinin yanındakı hərbi klubun ətrafına yığışmışdı. Qara, palçılı baxmayaraq, onlar ardarası kəsilmədən gəlib keçən tank, zirehli texnika və UAS kolonlarına tamaşa edirdilər. Yüngül qar yağır. Hərdən rişxat və atmacalar eşidilir, fit salırlar. Əfqan əsgərləri kolonanı adamlardan mühafizə edirlər. Ara sıra xəbərdarlıq ateş açırlar. Fəribə Əhmədlə Nurun şəkillərini başı üzərində tutmuşdu. Bu, onların armud ağacının altında birlikdə çəkdirdikləri şəkil idi. Bir çoxları da şəhid olmuş doğmalarının şəkillərini əllərində tutmuşdu. Ərinin, oğlunun, qardaşının şəklini. Kimsə Leylanın, Həsinənin çeyninə toxundu. Tariq idi. Başındakı nə hardan tapmısan? Həsinə az qılı sevinclə qışqırdı. Dedim, bu tamaşaya belə gəlsəm yaxşıdır. Tariq dedi. Onun başında iri, qulaqları açılmış, xəz rus papağı vardı. Yaraşır mənə? Çox gülməli görünürsən. Leyla güldü. Məsələ də bundadır. Valideynlərin də belə geyinib? Yox, onlar evdə qaldılar. Keçən payız Tariqin əmrisi Gəzinədə ürək xəstəliyindən vəfat etdi. Bir neçə həftə əvvəli isə Tariqin atasının ürəyi tutmuşdu. Xəstəlik onu tamam taqətdən salmışdı. Tez-tez yorulur, heç nədən hirslənirdim. Əhvalı çox bozulmuşdu. Leyla sevinirdi ki, həç olmasa, Tariq yaxşıdır. Atası xəstələnəndən sonra bir neçə həftə Tariqin üzü açılmadı, heç özündə deyildi. Onlar üçü də Babidən, Fəribədən uzaqlaşıb kənara çəkildilər. Tariq şütüscə çatıcısından 3 qalb keşnikli lobya aldı. Onlar qapısı bağlı xalça düşənin yanında lobyanı yedikdən sonra Həsinə ata-anasını axtarmağa getdi. Evə qayıdanda Tariq ilə Leyla avtobusda ata-anasının arxasında oturdular. Anası pəncərəyə tərəf oturmuşdu. Şəkli qucağına sıxıb bayra baxırdı. Onun yanında oturan Babi
Kimsə cild cəhdlə sübut etməyə çalışırdı ki, Sovetlər ölkədən geçsə də onlar Nəcmullaya silah göndərəcəklər. O, oyuncaqdır. Sovetlər onun vasitəsilə müharibəni davam etdirəcəklər, görərsiniz. Arxı sıralardan kimsə onun sözlərini müdafiə etdi. Anası öz-özünə danışırdı. Sonra nəfəsi çatana qədər uzun-uzadı bir dua elədi. Həmin gün axşamüstü Leyla ilə Tariq Park kinoteatrına getdilər. Qəribə şəkildə fars dilində dublyaj edilmiş bir sovet filminə baxdılar. Film bir ticarət gəmisində baş verənlərdən bəhs edir. Gəmi kapitanının birinci köməkçisi kapitanın qızına vurulur. Qızın adı Alyanadır. Gəmi qasırğaya düşür. İldırım çaxır, güclü yağış, çalxalanan dəniz gəmini atıb tutur. Matroslardan biri həyəcanla, qəzəblə qışqırır. Olduqca ləcvə, sakit bir əfqan səsi tərcümə edir. Hörmətli cənab, bu kəndiri mənə verərsiniz mi? Tariq özünü saxlaya bilmədi, bərkdən güldü. Ardınca Leylanı gülmək tutdu. İkisi də uğundu. Biri yorulanda o biri gülmək tuturdu. Sonra yenidən. İki sıra qabaqda oturan bir kişi onlara tərəf çevrilib, dedi. Filmin sonunda bir toy səhnəsi vardı. Kapitan qızının onun köməkçisinə ələ getməsinə razılaşır. Bəli gəlin bir-birinə baxıb, xoşbəxt-xoşbəxt gülümsünürlər. Hamı ara geçir. Mən heç vaxt evlənməyəcəyim. Tarik pıçılladı. Mən də ələ getməyəcəyim, Leyla dedi. Amma səsi qırıldı. Ona elə gəldi ki, səsi ona ələ verdi. Axı, heç belə demək istəmirdi. Ürəyi ilə vururdu ki, yerindən çıxacaqdı sanki. Güclə nav elədi. Heç vaxt. Axı nəyə lazımdı toy, ağılsızlıqdır. Boş səsliydi. Havay pul xərcləməyini. Nəyə? Yalnız bir dəfə geyinəcəyim paltarlara. Hə-hə. İşte, əgər evlənsən, Tariq dedim, gərək toy otağında üç nəfər olsun. Mən, gəlin, bir də tapancana alnıma dirəmiş birisi. Qabaqdakı sırada oturmuş kişi yenə onlara sarı boylandı. Bəşdir da. Ekranda isə Alyona ilə nişanlısı dadaq-dadağa donub qalmışdı. Ekranda öpüş səhnəsini görən Leyla özünü itirdi. Ürəyin özü döyünürdü. Bir anda qızardı, qulaqları cırıldadı. Tariqin yanında olması isə. Bəlkə Tariq altdan-altdan ona baxır. Lap şaşırdı. Elə bil, don vurdu onu. Ekranda çiplənmiş dadaqlar açıla bilmirdi. Birdən Tariq hiss edər, ürəyinin döyüntüsünü eşidər. Tez-tez nəfəs alır. Burun pərələri yanırdı. Görəsən, bu saat onu doğrudan da öpsən, necə olar? Onun dodağının üstündəki təzə, zərif tükləri öz dodağımda hiss etmək necə olar? Tariq də yerində qurcuqdu. Səsində titrəyiş vardı, dedi. Bilirsin ki, Sibirdə burnunun suya axsa, yerə çatmamış havada yamyaşıl buz parçasına dönür. İkisi də bərkdən güldü. Amma bu gülüşün ömrü az oldu. İkisinin də əsəbləşdiyi hiss olunurdu. Çünə qutardım. Küçəyə çıxanda Leyla rahatlandı. Yaxşı ki, qaranlıqdır. Tariq onun gözlərini gündüzçü kimi görə bilməyəcəkdir. 1992-ci il, aprel. 3 il keçdi. Həmin vaxt Tariqin atası bir neçə dəfə insult keçirdi. Solalı demək olar ki, iflic oldu. Nitqi isə anlaşılmaz idi. Hisslənib özündən çıxanda, bu isə tez-tez olurdu, onu heç başa düşmək olmurdum. Tariqin salamat ayağı biraz uzanmışdı. Ona görə də qırmızı xaç ona təzə protez verdi. Amma 6 ay onu gözlədikdən sonra. Həsinənin dediyi şey baş vermişdi. Valideynləri onu lahora apardı. Onu orada avtomobil dükkanına sahib olan əmsə oğluna ərə verəcəkdilər. Yola düşən günün səhəri Leyla və Kiti Həsinəni görməyə gəldilər. Həsinə dedi ki, gələcək əri qardaşlarının yaşadığı Almaniyaya köçməyə hazırlaşır. Yəqin ki, bir o sonra onlar artıq Frankfurtda olacaqlar. Qızlar qucaqlaşıb səsküylə ağlaşdılar. Kitini heç sakitləşdirmək olmurdu. Leyla Həşinəni son dəfə atası onu taksinin arxa oturacağına oturanlar gördü. Sovetlər Birliyi heyrətli dərəcədə sürətlə dağılmaqdaydı. Babi hər dəfə təzə xəbərlə gəlirdi. Respublikalar bir-birinin ardınca müstəqil olduqlarını bəyan edirlər. Litva, Estoniya, Ukrayna və Kremlin üzərindən Sovet bayrağı indirilmişdi. Rusiya Respublikası yaranırdı.
Kabildə isə Nəcibullah taktikanı dəyişdim. Özünə sadiq müsəlman kimi qələmə verməyə başladım. Gezdi daha. Vavi deyirdi. Bir gün xat 8-in şəsi sabahı gün qohumlarına, doğmalarına işgəncə verib öldürdüyün adamlarla məsləhə gedib namaz qıla bilməzsin. Kabilin mühasirəsi daraldıqca Nəcibullah çalışırdı ki, müzahirlərə narazılıq edilsin. Amma onlar bunu rədd edirlər. Düz deyilirlər. Leylanın anası yatağından dedi. O, mücahidlərin möhkəm tərəfdarı idi və onların qələbə paradını səbirsizliklə gözləyirdi. Oğlanlarını öldürənlərin siqutunu gözləyirdi. Və həmin gün gəlib çatdı. 1992-ci il aprel ayı idi. Leylanın 14 yaşı da tamam oldu. Nəcibullah axırı ki, devrildi. Ona Kabilin cənubunda, Darulman sarayının yaxınlığında yerləşən BMT nümayəndəliyində sığınacaq verildi. Cihad başa çatdı. Leyla anadan olandan bəri ölkədə bir-birinə əvəz edən kommunist rejimlərində sonu çatdı. 10 illik döyüşlərdən sonra mücahidlər nəhayət Kabilə girdilər. Fəribənin oğlanlarının silahdaşları qalib gəldi. İndi isə 10 ildən çox bir müddətdə ailələrini dağlarda qoyub. Əfqanistanın suverenliyinin uğrunda vuruşanlarda qurban verənlər, mücahidlər Kabilə gəlirdi. Danlı döyüşlərdə əldən düşmüş, yorğun, üzülmüş halda. Fəribi onların çoxunu adbaat tanıyırdı. Özbək, Cənub 5 Milli İslamı Əfqanistan fraksiyasının lideri, rəşadətli komandir dostum, Puştun, Hizbi İslami fraksiyasının lideri, mühəndislik təhsil almış. Hələ tələbəli illərində Mois tələbəni qətlə yetirmiş. Sərt qətiyyətli hikmət yar. Tacik, Cəmiyyəti İslam fraksiyasının lideri. Monarxiya dövründə Kabil Universitetində İslamı tədris etmiş Rəbbani. Paqman şəhərindən olan Puştun, Mətin İslamçı. İttihad-ı İslami hərəkatının rəhbəri. Ərəb dünyası ilə sıx əlaqələri olan Səyyar. İran şəhərləri ilə güclü əlaqələri olan Hizbi-i Vəhdət fraksiyasının yaradıcısı tərəfdarları Xəzərlər arasında Baba Məzari kimi tanınmış Əbdül Əli Məzari və əlbəttə ki, Fəribənin qəhrəmanı Rəbbaninin müttəfiqi, xarizmatik tacik komandir, Fənçi Şiri adı almış məşhur Əhməd Şah Məsud. Fəribə onun portreti olan bir plakatı öz otağından asmışdı. Məsudun rezaq düşüncəli siması, biraz yuxarı dağıtılmış qaşları, başındakı çəpəyi pakol Kabilinə hamiyə tanış olan bir portretin cizgiləri idi. Divarlardan, dükanların vitrinindən, taksilərin antenasına bərkidilmiş bayraqcıqlardan onun baxışları boylanırdı. Anasının illərlə gözlədiyi gün gəlmişdi. Nəhayət, intizarına son qoya bilərdi. Oğlanlarının da ruhi dincələrdi. Nəcibullanın sekutundan sonraki gün anası yatağından tamam başqa bir adam kimi qalxdı. Əhmədlə Nurun şəhidliyindən keçən 5 il ərzində ilk dəfə idi ki, o qara geyimindir. Ağ xalları olan, açıq göyrəncli, mil-mil donlu geydim. Pəncərələri, döşəməni idi, otaqların havasını dəyişdi. Havamda xeyli yubandı. Səsi sevincli cingildəyərdi. Bir məclis qurab, dedi. Leylanı göndərdi ki, qonşuları dəvət etsin. De ki, sabah böyük məclisimiz var. Mətbəxtə illərini böyrünə qoyub bir xeyl ətrafa baxdı. Vay, vay, Leyla, gör məni mətbəxtə nə günə qoymuşsan, əklə deyindi. Heç söz yerində deyil ki. Çoxdan evindən ayrı düşmüş, əsil evdar qadınlar kimi işə girişdi. Qazanları, tavaları bir tərəfə çəkdi, qab-qazağı yerbə yerilədi. Leyla bir tərəfə çəkilib durdu. Yaxşı ilə bu idi. Çünki anası sevincindən, ümitsizlikdən yaxud hiddətindən eyfariya halında olanda gərək gözünü görünməyəydin. Fəribə cid-cətlə aş pişirməyə başladı. Şeydi, lobyası da yerində. Üstəri küftə, üstünə nanə səpilmiş təzə yoğurt, bulanan isti mantı. Deyəsən, təəccüb edirsən. Anası döyük səsinin ağzına çatsa dedi. Hə, biraz. Anası döyük səsinin ağzının su ilə dolu iri qazanaydı. Sonra qollarını çırmalayıb qazandakı düyünü yumağa başladı. Bəs Tariq nəsədir? Atası xəstədir onun, Leyla dedi. Onun indi neçə yaşı var? Dürüst bilmirəm, 60-ı keçmiş olar. Mən Tariqi deyirəm. Hə, 16.
Gözəl oğlandır, elə deyil? Leyla çiyinlərini çəkdi. Daha böyük oğlandır, 16 yaş. Lap kişidir ki, elə deyil? Nə demək istəyirsən, ana? Heç nə, anası gülümsündü. Heç nə, amma sən. Nəysə, yaxşı budur, heç nə deməyəm. Görürəm axı, nəsə demək istəyirsən? Leyla bu atmadadan alındı biraz, hirsləndi. Yaxşı, anası əllərini çarpa şəkildə qazanın kənarına qoyub, qeyri-adi tərzdə, məşq edirmiş kimi dedim. Bu, yaxşı sözünü biraz ayrıcır dedi. Leyla başa düşdü ki, indi əxlaq dərsi başlayacaq. Yaxşı, siz indiyə kimi qaz tutdu oynayan uşaq idiniz. Burada heç nə yoxdur, əlbəttə. Hər şey yaxşı idi. Amma indi? İndi daha böyümüsünüz. Mən fikir verdim, Leyla. Sən dişçi çeynirsən, qızım. Leyla hiss etdi ki, möhkəm yerdə imiş. Bax, bu haqda. Dişçi çeydiyin haqda mənə deməli idin, qızım. Mən bilmirdim. Düzü part oldum. Mənə deməmsən. Haqlı olduğunu bilib daha da irəli getdi. Məsələ heç də məndə ya da sənin liftdəki yeməyində deyil. Mən səni və Tariqi nəzərdə tuturam. O oğlandır. Onun üçün fərqi yoxdur. Vecin deyil. Sənsə qızsın. Həm də gözəl qızsın. Sənin kimi qızın adı, namusu çox incə məsələdir. Təsəvvür edək ki, əlində bir quş tutmuşsan. Əlini açan kimi o quş uçub gedəcək. Mən sən özün Babgilin hasarını necə aşıb onların bağına keçmişdin? Leyla dedi və söz tapdığına görə sevindi. Biz xala oğlu xala qızı idik. Sonra da ki, evləndik. Tariq sənə evlənmək təklif edib. O mənim dostumdur. Rəfiqimdir. Aranızda heç nə yoxdur. Leyla əl üstü dedi. Amma səsi inamsız səsləndi. O qardaş kimindir mənə. Son sözləri deyəndə hiss etdi ki, dedikləri yerinə düşmədi. Anasının başı üstdən sanki bulud keçdi. Çöhrəsi tutuldu. Leyla bildi ki, səhv elədi. Gərək belə deməyəydim. O, sənə qardaşlıq deyil. Anası qaşqabaqlıdır. Söz tapdın da. Kimi-kimi tayilirsən? Dülgərin tək ayaqlı oğlunu, qardaşlarını tayilirsən? O hara, qardaşların hara? Bağışlana, elə demək istəmədim. Anası dərindən köks ötürdü. Hər halda, o əvvəlki həvəslə olmasa da sözdən davam etdi. Ehtiyatlı olun ki, sonra adamlar artıq əsi danışmasınlar. Leyla ağzını açıb danışmaq istərdi ki, fikrindən daşındı. Anası düz deyirdi. Leyla da özü də bilərdi ki, hamının gözü qabağında çəkinmədən Tariqlə gəzib dolaşdığı qayğısız uşaqlıq günləri arxada qalıb. Çoxdan hiss edirdi ki, Tariqlə onu bir yerdə görənlər onlara qəribə tərzdə baxırlar. Əvvəllər hiss etməmişdi. İndi hiss edirdi ki, onları hiss olunmadan başdan ayağa süzür, baxınır, pıçıldaşırlar. Bunlara heç əhəmiyyət verməzdi. Əgər Tariqi dərəcəsinə sevməsəydi. İndi bunu dəqiq bilirdi. Onun yanında olanda ağlına qəribə, səfeh fikirlər gəlirdi. Onun arıq, lüt bədənini özününkü ilə müqayisə edir, tutuşdururdu. Gecələr yatağında uzananda təsəvvür edirdi ki, Tariq dodaqları ilə onun qarnını öpür. Az qala onun dodaqlarının yumşaqlığını vücudunda hiss edir. Onun əllərini boynunda, sinəsində, belində, daha aşağılarda təsəvvür edirdi. Bu fikirlər içində özünü günahkar da hesab edirdim. Amma qəlbini, vücudunda necə ilıq duyğular sarırdı bu zaman. İçindəki ateşlərin yanaqları pörtür, qızarırdı. Yox, anası düz deyil. Leyla çoxdan şübhələnmişdi ki, ən azı qonşular arasında onunla tarix haqda dedikodu olmamış deyil və onlara doğrudan da aşiq məşuq hesab edirlər. Bir dəfə çiçədə yanaşı gedərkən onlar Çeşbəzi Rəşidin arxasınca da burka geymiş arvadı Məryəm ilədilər. Ötüb keçərkən Rəşid onlara söz atdı. Əsir Leylə məzundular. Bununla o gecə sürdə Nizaminin qələmə aldığı məşhur poemanın bədbəxt aşıqlarını nəzərdə tuturdu. Bobby deyirdi ki, bu Shakespeare'in Romeo ve Juliet'tasına oxşar bir əsərdir. Fars dilində yazılmışdır, amma Shakespeare'dən 400 il əvvəl qələmə alınmışdır. Anası düz deyirdi. Amma Leylanı hirsləndirən o idi ki, bu sözləri ona anası deyir. Anasının onu qınamağa haqqı vardı mı? Yəni atası desəydi, hə, anası isə. 5 illər uzun o hara deydi. Heç maraqlanırdı ki, Leyla hara gedir, kimlə gedir, nə fikirləşir. Bu ədalətsizliydi. Leyla elə görürdü ki, o bu evdə elə qazan kimi, tava kimi bir əşyadır. Lazımdır, götür.
lazım deyil, at. Qalsın mətbəxin çincində. Amma bu gün çox mühüm bir gün idi. Hamı üçün mühüm. İndi bunları xatırlayıb qan qaraltmaq olmazdı. Bayram əhvalını çarlamaq yaramazdı. Başa düşdüm ana, dedi. Çox yaxşı, elə isə söhbət qutaraq. Bəs hakim hardadır? Hardadır mənim o şirin şəkərərim, əldiyim? Hava çox yaxşı idi. Aydın, bulutsuz bir gün idi. Kişilər həyətlərdə köhnə külə, açılıb yığılan stullarda oturub çay içir, siqaret çəkir. Mücahidlərin gələcək planlarına səylə müzakirə edirdilər. Leyla Babilin dediklərindən belə başa düşdü ki, onların ölkəsi indi Əfqanistan İslam dövləti adlanır. Bir neçə mücahid fraksiyasının peşəvərdə yaratdığı İslam Cihad Şurası 2 ay müddətində ölkəni idarə edəcəkdi. Şuraya Sibqatullah Mocadidi rəhbərliyə edirdi. Sonra onu Rəbbaninin rəhbərliyi etdiyi şura 4 aylığa əvəz edəcəkdi. Bu 6 ay ərzində Lawyer Rirqa rəhbər və Aqsaqqallar Şurası çağırılacaq və 2 illik səlahiyyətlərlə müvəqqəti hökumət yaradılacaqdı. Məqsəd ölkəni demokratik seçkilərə gətirib çıxarmaq idi. Kişilərdən biri manqal üstə kebab şişlərini həvəslə o üzbözə çevirirdi. Babi və Tariqin atası qoca ərmid ağacının kölgəsində şahmat oynayırdılar. Bütün fikirləri oyunda idi. Tariq də bir yanda oturub, cah oyuna diqqət edilir, cah da yaxın stollarda gedən siyasi söhbətləri dinləyərdim. Qadınlar qonaq otağında, koridorda, mətbəxtə vurnuxurdular. Bəziləri ağlayan körpə uşaqlarını əlinə alıb həyətə çıxır, gəzməyə səbəb axtarırdılar. Maqintofonda ustad Sərhəngin qəzəli oxunadı. Leyla ilə Qeyti mətbəxtə bardaqları yoğurtla doldururdular. Qeyti daha əvvəlki kimi utancaq və ciddi deyildi. Bir neçə vaxt idi ki, alnındakı qırış etmişdi. Bu günlər deyib gör, hətta Leylanın təəccübünə baxmayaraq şuxluq, şıltaqlıq edirdi. Tellərini daha yığıb bağlamır, uzadıb bir zəncəsini də rəncəlmişdi. Bu dəyişmələrin səbəbini Leyla sonra təsadüfən bildi. Heç demə, Qeyti 18 yaşlı bir oğlanın diqqətini cəlb edib. Oğlanın adı Sabir idi. Qeytinin qardaşı ilə bir komandada futbol oynayır, qapıda dururdu. Bilirsən, necə qəşək gülüşü, sıx zil qara saçları var, Qeyti bir dəfə Leylaya dedi. Onların hissləri haqda hələ ki, heç kəs heç nə bilmirdi. Fəhərin Taymani deyilən hissəsində kiçik çay evində ikicə dəfə gizli görüşüb danışmışdılar. O mənə evlənmək istəyir, Leyla. Bəlkə də lap bu yay, inanırsan. Gecə gündüz onun haqqında fikirləşirəm. Bəs məktəb, Leyla soruşdu. Qeyti başdan sizə yanayıb, iltifasla baxışlarını rəfiqəsinə dillədi. Yəni ki, həyat belə tələb edir. 20 yaşımız olanda Həsənə deyərdi. Mən və Qeyti hərəmiz 4-5 uşaq doğub tökəcəyik. Amma sən, Leyla, biz axmaqlar səninlə fəxr edəcəyik. Sən böyük adam olacaqsın. Bir gün qəzeti açıb ilk səhifəsində sənin iri şəklini görəcəyim. Hökmə. Qeyti Leylanın yanında durub xiyar doğrayardı. Üzündən bilinirdi ki, xəyal onu uzaqlara aparıb. Onların yanında qərəşıqlı yay donunda Fəridə, onun da yanında mamaça vəcmə və Tariqin anası qaynadılmış yumurtaları söyürdülər. İstəyirəm, Əhmədlə durun şəşini komandir məsulda təqdim edin. Fəribə vəcməyə deyirdi. Vəcmə razılıqla başını tərpədirdi. Əfi o şəxsən öz oğlanlarının dəfnində iştirak edib, onlara rəhmət oxuyub. Bu, mənim ona təşəkkürüm, minnətdarlığım olar. Bir yumurta götürüb sındırdım, sevməyəm başladı. Eşitmişəm ki, o, boşa düşən nəcib adamdır. Bunun qiymətləndirəcək. Qadınlar mətbəxə girib çıxır. Qablarda kurma, mastova, çörək aparıb qonaq otağında döşəmədə sərilmiş süfrəyə düzürdülər. Hərdən orada burada Tariqin qaraltısı gözə dəyirdi. Bura kişilərə gəlmək olmaz, Qeyti dedi. Bayra-bayra vəcmə səsləndi. Tariq yalnız gülümsündü. Xoşuna gəldi ki, ona buraya girməyə icazə vermirlər. Güya ki, kişi qisminin burada olmasından qadınların mühitinə xələl gələrdi. Leyla çalışırdı ki, ona tərəf baxmasın. Qadınlara dedikodu üçün səbəb verməsin. Onsuz da ağızlarını yummaq olmurdu. Ona görə də gözlərini yerə dikmişdi. Birdən bir neçə gün qabaq gördüyü yuxu yadına düşdü. O, Tariqlə yanaşı yaşıl. Tün duvağın altında durub güzgəyə baxırdılar.
Tariqin saçlarından tökləndiyi dənələri taqqıltı ilə tüstünün özünə döyür. Tariq əlini uzadıb, kartofla qızardılmış dana ətindən bir tikə götürmək istədi. Hovbaça, bitik onun əlinin üstündən vurdu. Tariq əlxırçıya bir tikə götürdü və cildi. Tariq əvvəlli başlı böyümüşdü, boyu uzanmışdı. İndi Leyla onun çeynindən idi. Üzünü qırxmışdı. Ona görə bir az darıq görünürdü. Büzbəli şalvar, qara parıldayan ayaqqabı, qısa qol çölnək giymişdi. Qollarının şişməkdə olan əzələləri uzaqdan bilinirdi. O, hər gün həyətdə hantillərlə məşq edirdi. Üzünün ifadəsi də dəyişmişdi. Böyüklər kimi danışır. Güləndə bir qaşı yuxarı dartınırdı. Gülüşü təkəmbürlü, yekəxan olmuşdu. Çoxdan idi ki, başına bit qırxmırdı. Vərdiş etmişdi. Alnına tökülən saçlarını hər dəfə başının hərəkəti ilə lazım olduğu olmadı arxaya atırdı. Rişkəndi, yarı təbəssümüdən dəsə təzə bir şey idi. Tariqi bir də mətbəxtdən çıxaranda Leyla özünü saxlaya bilməyə gizlicə nə baxdı. Anası onun baxışlarını tutdu. Leylanın ürəyi sarıldı. Baxışları günahkar titrədi. Tez özünü məşğul göstərdi. Doğranmış xiyarı yoğurtla qarışdırıb bardaqlara doldurmağa başladı. Arada Tariqin anasının baxdığını sezdi. Onun da dağındakı ani təbəssümdə gözündən qaçmadı. Kişilər boş qablarına yemək qoyub, qədəhlərini doldurub həyətə çıxdılar. Kişilərdən sonra qadınlar və uşaqlar yerdə sərilmiş süfrənin dövrəsində oturub yeməyə başladılar. Yeməkdən sonra çay veriləndə Tariq başı ilə işarə edib yavaşca bayıra çıxdı. 5 dəqiqə sonra Leyla da bayıra çıxdı. Tariq 3 ev aralıda gözləyirdi. 2 ev arasındakı dar keçiddə divara sökənib siqaret çəkir. Ustad Alan Merin Puşkin mahnısını zümzümə edirdi. Tariq siqaret çəkirdi. Bu da tələ vərdişi idi onda. Bir-iki gün qabaqda görmüşdü onun dostları ilə siqaret çəkəndə. Leylanın onlardan zəhləsi gedirdi. Hamısı da eyni cür beynirdi. Liseli şalvar, çip köynəklər geyib, qollarını, sinələrini, nəzərlərini qabardırdılar. Həndən ziyadə ətirlənir. Dodaqları arasında siqaret fırlada-fırlada küçədə veyil-veyil gəzirdilər. Zarafatlaşır, bərkdən gülür. Bəzən də gəlib keçən qızların arxasında söz atır. Öz hərəkətlərindən həzz alırdılar. Sylvester Stallone-yə oxşayan dostlarından birisi hamıya deyirdi ki, ona Rambo desinlər. Anam isə siqaret çəkirsən, öldürəcək səni, Leyla dedi və dalana girməzdən qabaq arxasında dönüb baxdım. O, hardan biləcək ki, Tariq Leylaya yol verdi. Bir gün biləcək də, yoxsa sən deyəcəksən. Leyla ayağını yerə döydü. Sirrini küləyə deyirsən, ağızlarını eləsin. Tariq gülümsündü, bir qaşa dartındı. Kim deyib onu? Xəlil Cibran. Sən hər şeyi bilirsən. Mənə də bir siqaret ver. Tariq əllərini arxasında gizlədib, başına sirkələdi. Yəni ki, olmaz. Bu da təzə bir duruş idi. Divara sökənib, əlləri arxasında, ağzında siqaret. Sağlam ayağını biraz kənara qoymuşdu. Vermirsən? Sənə olmaz. Amma sənə olur, hə? Bəzə qızların xoşuna gəlir bu. Hansı qızların? Qızları ilə gəlir ki, bu seksual görünür. Heç belə deyil. Yox. İnanırıram səni ki, yox. Məcərə belə qızların xoşuna gəlmir. Bir özünə bax, deliyə oxşayırsan, ağlın çaşıb. Lab xatirəmə deyirsən, Tariq dedim. Sən hansı qızları deyirdin? Qısqanırsan. Nəzəkət xatirinə soruşdum. İkimiz daha birlikdə görünə bilmərik. Siqaretdən bir qulla vurub, çıxı arasında işarə ilə dedi. İndi yəqin ki, haqqımızda danışırlar. Leylanın qulaqlarından anasının səsi cingildədi. Təsəvvür elə ki, əlində bir quş kimidir. Oğuzunu atsan, uçub gedər. Qəlbində üstün gedəkcər sandı. Sonra anasının səsinə işitməz oldu. Üstəlik sevindi də. Axı, Tariq ikəniz demişdi. Özü də necə dedi. Nə gizli, nə xoş bir həyəcanla dedi o sözlərim. Onun dilindən buna işitmək necə xoşdur, ikimiz. Bu söz onları bir də birləşdirdi. Can bir qəlb oldular. Haqqımızda nə danışırlar ki? Deyirlər ki, biz qayıqla Günay çayında üzürük, ədəbsizlik piroqu yeyə. Həm də əxlaqsızlıq arabasında gəzirik, hə? Leyla Tariqdən geri qalmadı. Demək ki, üç frişlənirik. Bəxtdən gəldilər. Sonra Tariq dedi ki, onun saçları uzanır. Uzun saçlar sənə yaraşır.
Görürsən, pörtüb qızarmadım ki, Leyla fikirləşdi. Məzulu niyə dəyişdin, dedi. Nə məzul? Səni seksual hesab eləyən cizbəsər qızlar. Sən ki, bunu bilirsən. Nəyə bilirəm? Bilirsən ki, gözlərim yalnız sənə baxır. Leylanın uçmağa qanadı yox idi. İstəyirdi ki, Tariqin dediklərinə onun üzündən oxusun. Amma hamı. Yalnız ki, tüpür təbəssüm, bir də qıyılmış kədərli gözlər. İstəsi ilə səmimiyyətin arasından baxan ağlı baxışlar. Tariq siqaretini yerə atıb sağlam ayağının dabanı ilə əzdi. Yaxşı, sən bütün bunlar haqda nə fikirləşirsən? Ev bizdəki qonaqlığı deyirsən? Bəs indi kimin ağlı çaşıb? Mən mücahidlərə deyirəm, Leyla. Onlar kabli gəlirlər. Hə. Leyla ağzını açıb, Babidən eşitdiklərini demək istəyirdi ki, birdən evlərindən qışqırıq səsi gəldi. Kimsə bəhtdən çıxırırdı, söhüşürdü. Leyla evlərinə tərəf götürüldü. Tariq də onun dalınca. Həyat bir-birinə dəymişdi. İki kişi bir-birini söyə-söyə həyatın ortasında süpürləşirdi. Yerdə bıçaq görünürdü. Leyla kişilərdən birini tanıdı. Bayaq o, stolların birində elə hey siyasətdən danışırdı. O birisi cavab pişirən idi. Onları aralamağa çalışırdılar. Babi yanlarında deyildi. O, dalaşanlardan uzaqda. Divarın yanında, Tariqin gözü yaşlı atası ilə yanaşı dayanmışdı. Ətrafında deyilənlərdən Leyla nə baş verdiyini təxmin etdi. Məlum oldu ki, siyasətdən danışan, milliyyətcə puşqun olan cavan oğlan Əhməd Şah Məsudu satqın adlandırıb. Çünki o, 80-ci illərdə sovetlərdə iş birliyi yapıb. Milliyyətcə tacik olan çabapçı ona deyib ki, sözünü geri götürsün. Puşqun onunla razılaşmayıb. Onda tacik deyib ki, Məsud üçün olmasaydı o siyasətçinin batısı hələ indi də sovet əsgərlərinə verirdi. Onda onlar əlbəyəx olmuşdular. Onlardan biri bıçaq çıxarıb, amma heç kim bilmirdi ki, kim bıçaq çəkib. Leyla bir də ona gördü ki, Tariq süpürləşənlərin yanındadır. Aranı sakitləşdirənlərdən iki nəfər də o yanına bir-biri ilə dəyişirdi. Onlarda da kimsə bıçaq çıxarmışdı. Həmin gün axşam Leyla baş verənlər haqda çox fikirləşdi. Bayram ziyafəti necə bir savaşa çevrildi. Bir-birinə əzişdirən kişilər, haçı, söhüş, hədə, qışqırıq. Tariqin dəhşətlə savaşa atılması. Onun qarışmış saçı, açılmış protezi ilə savaşanların altından çıxmağa çalışması. Hər şey təcrübəli dərəcədə sürətlə yerbəyər oldu. Əvvəlcədən formalaşdırılmış Ali Şura Rabbanini prezident seçdi. Digər partiyalar bunu qohumbazla qazlandırdılar. Məsud onları əmin amanlığa səbir etməyə çağırdı. Namizədliyə heç irəli sürülməyən, hikmətyarın qəzəbi yer-yerə salmırdı. Azad dinlər əsarətdə və diqqətdən kənarda qaldıqlarını başa düşən xəzərlərin də səbri daşdı. Həm o bir-birini təhqir edir, bir-birini suçlayırdı. Danışıqlar fayda vermədi. İclaslar nəticəsiz qaldı. Şəhər nəfəs çəkmirdi. Dağlarda Kalaşnikov silahları hazır vəziyyətə gətirildi. Dişli kimi silahlanmış mücahidlər ümumi düşməni görməyib, indi bir-birinə düşmən kəsildilər. Kabilin intiqam saatı gəlib çatdı. Şəhərə yağış kimi yağan mərmidən qorxan cəmaat dörd bir yana qaçır, sığınacaq axtarırdı. Leylanın anası da qaçanlara qoşulurdu. O yenidən qara geyinib öz otağına qayıtdı. Otağının pərdələrini salıb, ədyalı başına çəkdi. Bu fit səsi lap zəhləmi töküb. Leyla Tariqə dedi. Ancaq da o, məni hirsləndirir. Tariq başı ilə təsdiq etdi. Leyla sonra başa düşdü ki, məsələ fitsəsində deyil. Mərminin buraxıldığı və onun yerə düşməsi arasındakı saniyələrdədir. Bu onlar arasında yaşanan gərginliklərdədir. Bu qısa qeyri müəyyən vaxtda keçirdiyiniz dravdadır. Dəhşətli gözləmə anları. Nə olacaq, nə baş verəcək? Həkim gözləyən məhkum kimsən elə bilir. Özü də mərmə ateşləri çox və axşam yemək zamanı. Leyla babi ilə yemək oturanda başlanırdı. Ata ilə qız bir anlığa dəhşət içində donurdular. Ağızlarındakı yeməyi çeynəməyi də saxlayır. Səsini qulaq asırdılar. Donmuş gölgələri yarı qaranlıqda pəncərə dəks olunurdu. Mərmi uçulça fit çalırdı. Sonra haradasa uzaqda gürültü, partlayış səsi eşidilir. Yer titrəyirdi. Deyəsən, bu dəfə ötdü. Nəfəs almalılar. Şükür, bu dəfə onların evinə dəymədi. Evləri dağılmadı. Bu dəfə mərmi tüstüsündən, qışqırıq ağlaşma səsindən boğulmadılar.
Demək, bu dəfə doğmaları, qardaşları, bacıları, çərpələr dağıntılar altında qalmadı. Amma kimsə güllə dəydiyi, kiminsə mərmiyə hədəf olduğu fikri beyinləri rahat qoymurdu. Hər dəfə raket mərmisinin partlamasından sonra Leyla duyulur. Tez çiçəyə qaçır. Hər dəfə fikirləşirdi ki, birdən bu dəfə dağıntılar altından çıxarılan tarix olar. Hərdən gecələr pəncərənin o üzündən gürüldəyən mərmilərin işığından, güllə vıyıltısından Leyla yata bilmirdi. Gürültü patırtıdan evləri titrayırdı. Hərdən mərmilər elə işıq saçırdı ki, götür, kitab oxu. Ondan sonra yatmaq mı olur? Bir balaca mürcüləyəndə dəhşətli yuxular görürdü. Göyə qalxan olov dilləri, parçalanmış bədənlər, yaralıların iniltisi. Heç səhərlərdə sakit keçmirdim. Azan səsi eşidilən kimi mücahidlər silahlarını yerə qoyub namaza dururdular. Qısa fasilədən sonra namaz xalçaları yığılır. Yenidən silahlar işə düşürdüm. Dağlardan Kabilə güllə atırdılar. Kabildən dağlara. Leyla və onun kimləri balığı köpək balıqlarına yem olmuş qoca balıqçı Santiago kimi köməksiz və ümitsiz dəsinə əlləri qoynunda bu işlərə mat-mat baxırdılar. Leyla hayana gedirsə, Məsudun pakol geymiş adamlarına rast gəlirdi. Onlar küçələrdə patrol kimi gəzir, maşınları yoxlayır, tankların üstündə siqaret çəkir, qum kisələrinin arxasından yolda keçənləri müşahidə edirdilər. İndi Leyla şəhərə yaz çıxırdı. Çıxanda da tarix yanında olur. Bir zəngavər ədası ilə ona müşahidə edirdi. Mən özümə pistolet almışam. Bir gün tarix dedi. Onlar Leyla gilin həyətində, armud ağacının altında yerdə oturmuşlar. Bax, özü də yarım avtomat, Beretta. Onun rəngi görünüşü Leylanı dəhşətə saldım. Heç xoşuma gəlmir, o dedi. Mən silahdan qorxuram. Tariq silahın xəzinəsini əlində oynadı. Keçən həftə Kartisekdə bir evdə üçməyi tapıblar. Tariq dedi. Eşitmisən, üç bacı. Onları zorlayıb başlarını kəsiblər. Kimsə onların barmaqlarını dişləyib, üzüklərini çıxardıbmış. Barmaqlarında diş izləri qalıb. Danışma, belə şeyi eşitmək istəmirəm. Əhvalını çorlamaq istəmirdim, Tariq dedi. Amma bununla gəzəndə özümü yaxşı hiss edirəm. Tariq özünə Leylanın mühafizəçisi kimi hiss edirdi. Eşitdiyi hər şey haqqında Leylaya xəbər verməyi öz borcu bilirdi. O gün Leylaya demişdi ki, dağlardakı döyüşçülər güllə atmağı öyrənmək üçün adamları hədəf seçirlər. Fərqi yoxdur ki, bu hədəf kimdir? Kişi, qadın, uşaqlar. Tək nişan almaq üçün bir şey olsun. Həm də bu zaman mərcələyirdilər. Tariq deyirdi ki, mərmilər maşınları vururlar, amma nədənsə taksilərə dəymirlər. Ona görə də indi hamı maşınını sarı rəngli öyrənir. Tariq deyirdi ki, Kabil indi ayrı-ayrı sahələrə, məhlələrə bölünüb. Hər sahənin də öz sahibi. Tez-tez dəyişən, əldən ələ keçən məhəllələr. Məsələn, demişdi ki, bu yol sol tərəfdəki Akasiya ağacına qədər bir səhra komandirindir. Sonraki dörd məhəllə isə çörək xanadan da dağılmış aptekə qədər başqa bir komandirin. Küçəni keçib yarım mil qərbə tərəf keçsən, başqa birisinin sahəsinə dönərsən. Odur ki, stayperlər üçün nişancaqlar çoxdur. Demək, anasının qəhrəmanları indi səhra komandirlər adlanır. Leyla işitmişdi ki, onlara tüfənglər də deyirlər, atıcılar. Bəziləri də elə əvvəlki kimi onlara mücahid deyir. Amma bu zaman ağız büzürdü. Bu söz sanki təhqir, söz kimi səslənirdi onların dilində. Tariq pistoletin xəzinəsi yerinə taxdı. Doğrudan mı bunu özünə yaraşdırırsan? Leyla təəccüblü dedi. Nəyi? Doğrudan mı sən silah işlədib kimisi öldürə bilərsən? Tariq pistoleti kəmərinə taxdı. Sonra Leylanın həm qorxduğu, həm də sevindiyi sözləri dedi. Sənə görə mən adam öldürməyə də hazıram. Tariq bir az yaxına gəldi. Onların əlləri bir-birinə daraqlandı. Barmaqlar bir-birinin arasında sıxıldı. Sonra bir də. Tariq ehtiyatla onun barmaqlarını sığaladı, oxşadı. Leylaya xoş gəldi bu, etiraz etmədi. Tariq birdən əyilib dodaqlarını Leylanın dodaqlarına sıxdı. Leyla yenə heç nə demədi. Həmin anda anasının namus və ağzındakı quş barədə dedikləri Leylaya elə mənasız göründü ki, mənasız, həm də lazımsız. Bütün bu qətillər içində ətrafda törədilən bu iyrənc və alçaq əməlləri görəndə burada
Ağacın altında oturub tarixlə öpüşmək heç də pis deyil. Pis nə var ki burada? Bu ki çox asan bağışlana bilən balaca günahdır. Ona görə də tarix onu öpüb diri təkləndi. Elə də qabağa elib tarixi öpdü. Ürəyə çırpınır, nəfəsi kəsilir. Bütün vücudu odlanırdı qızın. İstiliyi qarnından aşağılara yayılırdı. Həmin 1992-ci ilin iyun ayında Kabilin qərb civarında səhra komandiri Səyyafın başçılıq etdiyi puşqun qüvvələri ilə Xəzərlərin vəhdət qrupu arasında qanlı döyüşlər edirdi. Mərmilər elektrik xətlərini dağıdır, evlər, dükanlar uçur, xaraba qalırdı. Deyilə işitdi ki, puşqun milisləri Xəzərlərin evlərinə hücum edir, bütöv ailələri gülləyirlər, öldürürlər. Xəzərləri isə qisas almaq üçün puşqun qoşunlarını uğurlayır, qızlarını zorlayır. Heç kimə rəhəm etmədən qətlə yetirirlər. Hər gün ağızlara sarılmış, yandırılıb tanınmaz dərəcədə eybəcər hala salınmış meydlər tapılırdı. Çox vaxtda başlarının güllə ilə vurulmuş, bu adamların gözləri çıxarılır, dilləri kəsilmiş olurdu. Babi Kabildən çıxıb getmək üçün Fəribəni bir də dilə tutmağa cəhd etdi. Tezliklə hər şey yolla düşər, deyə Fəribə razı olmadı. Çox çəkməz bu. Adamlar axır ki, oturub bir razılığa gələcəklər. Fəribə, bu adamlar müharibədən başqa heç nə bilmirlər. Onlar anadan olandan bir əlində silah gəzirirlər. Belə deməyə nə haqqın var sənin? Fəribə qışqırdı. Cihada getmirsən, ya nəsə bir qurban vermirsən, yoxsa özünə güllə qabağını vermirsən. Yadında saxla. Mücahidlər olmasaydı, biz hələ də sovetlərin əsarətində idik. İndi məni xəyanət etməyə çağırırsan? Kimdə xəyanət edən Fəribə? Sən istəyirsən, get. Qızını da götür, çıx get. Mənə bir kağız yazarsan. Amma bilirəm ki, şey uzaqda deyil. Mən o günü gözləyəcəyim. Küçələr çox təhlükəli olduğundan Babi Leylanı məktəbdən saxlamalı oldu. İndi o üzü Leylə ilə məşğul olurdu. Leylə hər gün axşam onun otağına gedirdi. Şəhərin cənub divarlarında. Hikmətyar məsuda mərmilər yağdırmağa başlayanda Babi ilə Leyla Hafizin qəzəllərini, Əfqan şairi Ustad Xəlilullah Xəlilinin əsərlərini müzakirə etməyə başlayırdı. Babi ona kvadrat tənlikləri izah edir. Çox hədlilərin vuruqlara ayrılmasını başa salır. Parametrik əyriləri necə qurmağa öyrədirdi. Özünə müəllim kimi hiss edəndə Babi dəyişilirdi. Uca səslə danışır, kirpiklərini də elə tez-tez qırpmırdı. Leyla gəlirdi ki, kitablar arasında atasının boyu da uca görünür. Leyla təsəvvür edirdi ki, o necə bir müəllim olub, səsi necə inamlı, qətiyyətli olub, yazı taxtasını necəsidir, şagirdlərin çiyni üstündən yazı taxtasına necə baxır. Hələ ata kimi qayğıkeş, diqqətli olmasın. Amma diqqətini toplamaq asan deyildi. Leylanın fikri ayrı yerdə idi. Piramidanın sahəsi nəyə bərabərdir? Babi soruşardı. Leyla isə ancaq tarixin qalın dodaqları haqqında fikirləşir. Onun odlu nəfəsini hiss edir. Qonaq gözlərini düşünürdü. Armud ağacı altında əllərini bir-birinə daraqlayan gündən sonra onlar iki dəfə də öpüşmüşdülər. Tarixin siqaret çəkdiyi həmin sakit dalanda anası Leylanı çağırmamışdan əvvəl uzun uzadı və ehtirasla öpüşdülər. Birinci dəfədəki kimi qorxa-qorxa yox. İkinci dəfə tarixin əlləri onun yaxasından içəri girmişdi. Leyla, hə, babi, Pramidanın sahəsindən deyirəm. Kirin hardadır? Bağışla, ata, mən heç bilmirəm. Hə, Pramida, Pramidanın sahəsi. Oturacağını hündürlüyünə vurub üçə bölürük. Babi Leylanın gözlərinə baxa-baxa tərəddüdlə başı ilə təsdiqlədi. Leyla məmələrini sıxan əllərin hərarətini yenidən hiss etmiş kimi oldu. Tariq onu özdən sonra çəkib yenidən öpüşlərə gəlir. Həmin iyun ayında bir gün Giti iki sinif yoldaşı ilə məktəbdən evə qayıdırdı. Onların evlərinə üç ev qalmış, qızların düz qabağına bir mərmi düşdü. Sonra Leyla öyrəndi ki, Gitinin anası Nila dəli kimi küçə boyu ora-bura qaçır. Partlayışın gücündən qızın parça-parça olmuş bədənin hissələrini döşlüyünə yormuş. İki həftə sonra Gitinin Nilun corabda, bənövşəyə tüflüdə parça-parça olmuş sağ ayağını qonşu bidanın dabından tapdılar. Ertəsi gün Gitinin yasında Leyla ağlaşan qadınların yanında oturub heç cür özünə gələ bilmirdi. Üç dəfə idi ki, belə yaxından tanıdığı, sevdiyi bir adam ölmüşdü. Yəni, bu doğru idi. Giti daha yox idi. Bu necə ola bilərdi axı? O Giti ki, Leyla sinifdə onunla bütün sirlərini barardı. Onun dırnaqlarını təmizlər, laqlayardı.
Çənəsindəki xırda tikləri maqqaşla dartıb çıxarardı. Qeyti futbolçu Sabirərə getməyə hazırlaşırdı. Amma indi ölmüşdü. Ölmüşdü. Parça-parça olmuşdu. Nə dəhşət. Yalnız bu zaman qardaşlarının dəstində ağlaya bilməyən Leyla göz yaşlarını saxlaya bilmədi. Leyla quruyub qalmışdı. Elə bil, oynaqlarını səmətləmişdilər. Kimsə danışırdı. Amma ona elə gəlirdi ki, təsadüfən kimisə danışığını eşidir. Bir şey aydın idi. Dinləyən o idi. Tarix danışdıqca Leyla elə gəlirdi ki, onun həyatı çürük bir ip kimi qırılır, üzülür, heçliyə varır. 1992-ci ilin isti, bürkülü bir yay günü. Onlar Leyla gilin qonaq otağında idilər. Anasının bütün günü qarnı ağrıdığından Hikmətyarın arası kəsilmən, mərmi yağışına baxmayaraq, bir az qabaq, babi onu həkimə aparmışdı. İndi budur. Tariq Leylanın yanında, taxt üstündə oturmuşdu. Əllərini dizlər arasına qoyub, gözlərini yerə zilləmişdi. Deyirdi ki, çıxıb gedir. Həm də təkcə Kabildən yox, Əfqanistandan çıxıb gedir. Bir dəfəlik. Gedir. Leylanın gözlərinə qaranlıq çökdü. Hara, hara gedəcəksən? Əvvəlcə Pakistana. Peşəvərə. Sonra bilmirəm hələ. Bəlkə Hindistana ya da İrana. Nə qədər müddətə? Bilmirəm. Çoxdan bu qərara gəlmişsən? Bir neçə gün əvvəl. Sənə demək istirdim, amma cürət etmirdim. Bilirdim ki, sənə çox pis təsir edəcək. Nə vaxt edirsən? Sabah. Sabah. Leyla, mənə bax. Sabah. Atama görə. Deyirəm. O nərəyə dözməz, bütün bu dəhşətlərə, ölümlərə dözə bilməz. Leyla əlləri ilə üzünü tutdu. Sinə dəhşətli bir ağrı dolmaqda idi. Başa düşdü ki, o bu günü görməli, bilməli idi. Tanrılı bütün adamlar yer yığış edir, gedirdilər. Mücahid qrupları arasında döyüşlər başlanandan bəri 4 ay idi ki, tanış üzlər bir-bir yoxa çıxırdı. Leyla bir tanış üzə rast gəlmirdi. Həsinə Cilin ailəsi may ayında keçib getmişdi Tehrana. Vəzmə və doğmaları da ilə həmin ayda İslamabada getmişlər. İyun ayında Gitinin atanası qızlarının ölümündən sonra o biri uşaqlarını götürüb getmişlər. Leyla onların haraya getdiyini bilmirdi. Deyilənə görə İrana, Məşəd tərəfə getmişdilər. Onlar gedəndən sonra evləri bir müddət boş qaldı. Sonra ya mücahidlər ya da tamam yad adamlar tuturdu bu evləri. Hamı gedirdi. İndi də Tariq. Bilirsən Leyla, anam elə də cavan deyil. Tariq deyirdi. Onlar elə qorxurlar ki, biri mənə bax. Sən mənə deməliydin. Xahiş edirəm, mənə bax. Leyla inildədi. Sonra hıçqırdı. Sonra da hönkürməyə başladı. Tariq əli ilə onun göz yaşlarını silmək istəyəndə Leyla onun əlini kənara elədi. Tariq məni necə qoyub gedə bilər? Bu ki xütbəsənlikdir, həm də mənasız. Tariq onu qoyub getdiyinə görə Leyla çox acıqlı idi. Halbuki Tariq onun pərvaz qanadı idi. Kölgəsi kimi hər zaman yanında idi. Necə gedə bilərdi indi? Leyla Tariq işillənədi. Sonra birdi. Saçlarından yapışıb dartdı. Tariq onun əllərini tutmaq istədi. Nəsə mızıldadı. Amma elə astadan yumuşaq, lütfkarlıqla deyirdi ki. Sonra onlar az qala alın-alına burun-buruna sökənib dayandılar. Elə yaxın ki, Leyla yenidən Tariqin isti nəfəsini dodaqlarında hiss etdi. Sonra Tariq qəfildən irələyildi. Leyladır. Sonraki günlərdə Leyla baş verənləri dönə-dönə ardıcılığı ilə xatırlamağa çalışdı. Sonra nə oldu? Və sonra o tutub yanan muzeydən nəyi bacarırdısa götürüb qaçan incə sənət fədaisi kimi heç nə yaddan çıxarmaq istəmirdi. Hər baxışa, hər çıltını, iniltini özü ilə aparmaq, yaddaşına qaytarmaq, hifz etmək istəyərdi. Məhv olmaqdan qorusun, yaşatsın, unutulmasın. Lakin vaxt amansız və rəhimsizdir. O, anların hamısını yadında saxlaya bilmədi Leyla. Amma bunlar yadında idi. Əvvəlcə qarnının altında kəskin bir ağrı hiss etdi. Bu da xalça üzərində oynayan günəş şüası. Tariqin tərəsi açıb yanında qoyduq ağır və soyuq protez dabanlarına toxunub onu üşütdü biraz. Ovuclarında Tariqin dirsəkləri, onun çırpıcı sümüyünün altında, üzü üstə çevrilmiş, mandalidanı xatırladan açıq qırmızıya çalan xalı. Üzlərim, az qıla yapışmışdı. Qara qıvrım səsarı Leylanın üzünə tökülür. Dözəqlarını çənəsini qıdıqlar. Birdən görərlər qorxusu. Üzlər də çəzüb edirlər. Nə
necə cəsarət etdilər buna. Qəribə, təsvirə gəlməz bir həz, sevinc duyğusu, ağrısı ilə birlikdə. Tariqin baxışlarım, nələr yox idi orada. Qorxu, tərəddüd, ruhsal bir sevinc, lütuf, bağışlanmaq, təəssüf, utancaqlıq. Hamısından yuxarıda ehtiraslı bir istək. Sonra onlar təlaşla, həyəcanla geyinməyə başladılar. Düymələndi, kəmər bağlandı. Dağılmış, qarışmış saçlar barmaqla darandı, səliqə ilə salındı. Oturdular. Sonra durub yaxınlaşaraq bir-birinə söykənib taxta oturdular. Üzləri pörtüb qızarmış, şaşırmış. Biraz əvvəl baş verənlərin miqyası qarşısında, etdikləri müqabilində nitqləri kəsilmişdi. Leyla xalça üzərində üç damla qan gördü, öz qanına. Təsəvvür etdi ki, biraz da müadilləri bu taxta, onun. Leylanın günaha batırdığı bu xalça üzərində oturublar. Həyə və günah hissi indi onu çulladı, dəhşətə gəldi. Başları üstündə divarda saatin kəfkiri səsləndi. Elə bərtdən gəldi ki, bu səs. Yoxsa Leylaya elə gəldi? Sanki hakim çəkicində edəcəyirdi. Günahkardı, günahkardı, günahkardı. Sonra Tariq dedi. Gedək mənimlə, Leyla. Bir anlıq Leyla inandı ki, bu asan bir işdir. Getməyə nə var ki? Leyla, Tariq. Ata-anası qoşulub gedirlər. Çamadanları yığıb, avtobusa ilişər. Bütün bu dəhşətləri burada qoyub getmək, uzaqlaşmaq bir yerdə. Həyatın çətinliklərini də, sevincini, rahatlığını da bir yerdə yaşasınlar. Peki, bir yerdə olsunlar. Yox, o bu ayrılığa, bu hicrana, bu öldürücü tənhalığa razı ola bilməzdi. Gedə bilərdi. Onlar birlikdə gedə bilərdilər. Belə xoşbəxt günləri çox olacaqdı. Mən sənə evlənmək istəyirəm, Leyla. Baya xalça üzərində olduqları vaxtdan bəri Leyla ilk dəfə gözlərini qaldırıb ona baxdı. Baxışlarını üzündə gəzdirdi. Heç bir yalan palan. Tariqin gözləri inanla qətiyyətlə baxırdı. Tariq, qoy evlənim sənə, Leyla. Elə bugün. Biz bugün evlənə bilərik. O yenə nəsə danışırdı. Məscidə getməkdən, molla tapmaqdan, içi şahiddən, təcili kəbindən. Leylanın fikri isə anasının yanında idi. İnatkar və mücahid kimi barışmaz olan anasının. Özünə qacılı tutur, kini artır. Ümidlərini itirirdi. Sonra baba haqqında fikirləşdi. Atası çoxdan təslim olmuşdu. Arvadı həmişə haqlı idi. Hətta atası onunla razı olmasa da. Sətin günlərin elə bilirəm ki, dünyada varım yaxın bir də sənsən, Leyla. Nə etməli, bu onun həyatı qismət idi, qaçılmaz həqiqətləri idi bunlar. Mən hakimdən səni istəyəcəm, Leyla. O, bizə xeyir dua verə bilər. Tariq doğru deyirdi. Bayb onlara xeyir dua verərdi. Və sonra? Sonra o, buna davam gətirə biləcəkdimi? Tariq yenə nəsə deyirdi. Tələsə-tələsə, az qalı qışqıra-qışqıra onu dilə tutur, inandırırdı. Əvvəlcə səsi ümidlə dolu idi. Sonra cik-cidə ümitsizləşirdi, ümidini itirirdi. Bacarmaram, Leyla dedi. Belə demə, mən səni sevirəm, Leyla. Bağışla məni. Mən sevirəm. Leyla bu sözləri nə qədər gözləmişdi. Bu sözləri eşitməyi nə qədər arzulamışdı. İndi budur, eşit. Amma nə olsun. Yoxsa taliyyənin kinayəsidir bu. Mən atamı qoyub gedə bilmərəm, Leyla dedi. Onun məndən başqa heç kimi yoxdur. O dözməz buna, ürəyi tap gətirməz. Tariq bunu bilərdi. Bilirdi ki, Leyla öz borcunu yaxşı bilir. Bu borc hər şeydən yüksəkdədir. Elə özünün də borcunu unutmurdu. Amma hər halda dil boğaza qoymur, xayaş edir, yalvarır. Leylanın dilə tutmağa çalışırdı. Leyla göz yaşları içində axır ki, Tariqi inandırdı. İnandırdı ki, getsin. Qapıda Tariqə dedi ki, xudafisləşməyəcəklər. Sonra qapını onun arxasında örtdü. İçəridən qapıya söykəndi. Bir əli ilə qarnını tutub, o biri əli ilə ağzını tutdu. Tariq qapını yumruqlayır, deyirdi ki, qayıtacaq onun yanına. Gələcək onun dalınca. Sonra səs kəsildi, amma Tariq əli xeyli qapıda qaldı. Birazdan Tariqin ayaq səsləri uzaqlaşdı. Hər yerə, hər şeyə sakitliyi çöydü. Təkcə haradasa dağlarda güllə səsləri eşidilirdi. Sakitliyi pozan bir də onun ürəyinin döyüntüsü idi. Ürəyinin döyüntüləri Leylanın bütün vücuduna yayılır. Qarnında, gözlərində, sümüklərində əksədə. Yayın qızmar günlərindən birim. Ətrafdakı dağlar mülk içində idi. Bir neçə gün idi ki, elektrik kəsilmişdi. Bütün baş verənlərə bir istehsada ilə olunmuşdu. Kamildə bir dənə də ventilyator işləmirdi.
Elena qonaq otağında taxta uzanmışdı. İstidən tarılını aparırdı. Hər dəfə nəfəs alanda burun pərələri yanırdı. Anasının otağından valideynlərinin səsini eşidirdi. İki gün qabaq gecə, dünən də gecə aşağı mərtəbədə onların səsini eşitmişdi. Onlar hər gün danışır, götür-qoy edirdilər. Güllə həyat qapısında təzə bir deşik açandan sonra onlar gecələr daha tez-tez danışırdılar. Bayırda güclü top atəşi eşidildi. Sonra deyəsən, lap yuxarıdan. Sürəkli avtomat atəşlər açıldı. Sonra yenə. Leylanın içində də mübarizə gedirdi. Bir adı həm də günah olan vicdan əzabı, namus ağrısı. O biri tərəfdə tarixlə onun gördüyü işin heç də günah olmadığına özünü inandırmaq istəyi. Yəni bu, dəhşətli bir günah zad deyil. Onların arasında baş verənlər çox gözəl idi. Təbii idi. Hətta lazım idi. Çünki ola bilsin, onlar bir-birini bir də heç vaxt görməyəcəklər. Leyla taxta böyrü üstü çevrildi. Nəyisə xatırlamağa çalışdı. Onlar xalça üzərində olanda Tariq onun qulağına pıçıltı ilə nəsə dedi. Deyəsən, belə. Səni ağrıtmaq ki, ya da belə. İncitmək ki, səni. Leyla dəqiq xatırlamadı. Cəmi 2 həftədir ki, Tariq gedib. Amma elə indidən belə şeylər yadından çıxıb. A, necə dedi? Vaxt bu cür əsas xatirələri necə çorlaşdıra bilir? Niyə? Onun nə dediyini gərək indicə yada salın. Həkmən. Leyla gözlərini yumdu. Fikrini cəmləməyə başladım. Sonralar vaxt keçdikcə bunu xatırlamaq cəhdindən yorulacaq. Yəqin bezəcək. Hər şey yavaş-yavaş unudulacaq, uzaqlaşacaq. Üstünü kül örtəcək bunların. Çoxdan əçib keçənlər bir elə ağrıtmaz yəqin. İllər sonra. Bir gün onun surəti də yaddaşından silinib edəcək. Tariq adlı oğlan uşağını çağıran ananın dilindən eşitdiyi adda ona heç çiçindirməyəcək. O vaxt indiki kimi darıxmayacaqdı. Həmişə onu yol yoldaşı olan bu yoxluğun əzabı kəsilmiş ayaqda xəyali ağrı kimi yalnız o vaxt rahat buraxacaq onu. Ola bilər, haçansa xeyli sonralar. Leyla artıq yaşlı bir qadın olan zaman bir köynə itiləyəndə ya uşaqlarını yerləncəkdə yerləyəndə ya da nəsə əhəmiyyətsiz bir şey, məsələn, isti bir gündə ayağının altındakı xalçanın hərarəti, yaxud da tamamilə yad bir adamın alnına tökülmüş qıvrım saçlar tariqlə keçirdiyi həmin günü, həmin ana qəfildən yadına salacaqdı. Bir göz qırpımında hər şey olduğu kimi yaddaşına qayıdacaq, canlanacaqdı. O vaxt ki, təbiiliyi ilə. O vaxt ki, ağılsızlığı, qəribə sadəliyi, yəndəmsizliyi, təhərsizliyi ilə. Etdiklərinin ağrısı ilə, hərəkətlərindən duyduqları həz ilə, ağrıya çevrilib qüssə ilə. O an bütün bunlar qayıdacaq, qoşalaşan, birləşən bədənlərin ehtirasına, hərarətinə ayınacaq. Və yaddaşı qəfildən ləpələnəcək, qoynunu alacaq onu, nəfəsi təngiyəcək bundan. Amma xatirələr çox çəkməz, ötüb keçər. İçində bir boşluq yaranacaq, qəlbində anlaşılmaz bir narahatlıq, nigaranlıq qalacaq, başqa içində. Leyla dəqiq aydınlaşdırdı ki, Tariq belə deyib, incitmək səni. Hə, məhz belə. Yadına saldığı üçün elə bir xoşbəxtlik duydu ki, sonra babi pləkənlərin başından onu səslədi. Dedi ki, tez yuxarı gəlsin. O razıdır, atası sevinclə bildirdi. Səsə titrəyir, həyəcanı aydın sevizlərdim. Gedirik Leyla. Üçümüzdə, qabildən keçirik. Onlar içi də Fəribənin otağında, çarpayı üstündə oturmuşdular. Bayırda evləri üstündən mərmilər uçurdu. Hikmətyarla Məsudun dəstələri döyüşürdü. Elə bilirdi ki, bu saat haradasa kimsə ölür. Mərmi gürültüsündən evlər uçur, illə yeysan olur. Səhər həlak olmuş adamların meyitlərini uçqunlar altından çıxaracaqlar. Kiminsə meyiti tapılacaq, kiminsə yox. Bax, onda Kabil itlərinin bayramı olacaq. İnsan ətrinə dadmış itlər yeyib veyillənəcək. Amma hər halda, Leyla evdə duruş gətirə bilmirdi. İstəyirdi, küçəyə çıxıb biraz gəzib dolaşsın. Çox sevinirdi. Babi demişdi ki, onlar əvvəlcə Pakistana gedəcək. Sonra Visa üçün sənədlərini təqdim edəcəklər. Pakistana gedəcəklər. Axı, Tariq də oraya getmişdi. Leyla hesablamışdı. Tariq cəmi 17 gün idi ki, getmişdi. 17 gün qabaq anası razılaşsaydı, onlar bir yerdə gedə bilərdilər. İndi o, Tariqlə bir yerdə olardı.
Amma indi bunun əhəmiyyəti yoxdur. Onlar Peşavara gedəcəklər. O, anası və babi. Orada Tariqi onun atanasını axtaracaqlar. Həkmini axtaracaqlar. Sənədlərini də birlikdə təqdim edəcəklər. Sonra isə, kim bilir, Avropa, Amerika. Bəlkə də babi demişkən, haradasa dənizə yaxın bir yerə. Anası çarpayının baş tərəfinə söykənib uzanmışdı. Gözləri ağlamaqdan şişmişdi. Saçlarını dartıqarır. 3 gün qabaq Leyla hava almaq üçün bayrə çıxmışdı. Küçə qapısına təzəcə yaxınlaşmışdı ki, sağ qulağının dibindən neysə gürültü ilə gəlib keçdi. Qapının taxtalarını parça-parça edib havaya soğurdu. Gitinin ölümü, qəbrə tökülən saysız hesabsız mərvi. Yüzlərlə yandırılmış ev anasını inandırmağa bəs etmirdi. Amma indi Leylanın başından 3 barmaq aralı keçib qapını havaya soğuran mərmi. Deyəsən, ona aiddi. Dəhşətlə başa düşdü ki, müharibə onun 2 oğlunu aparıb. İndi də qızını əlindən ala bilər. Divardan Əhmədlə Nurun gülümsək şəkilləri boylanırdı. Leyla gördü ki, anası günahkar kimi baxışlarını şəkillər üzərində dolandırır. Sanki onlardan icazə istəyirdi. Onlardan xeyir dua istəyir, bağışlanmasını diləyirdi. Burada bizi heç nə saxlamır, Babi dedi. Oğlanlarımız həlak olub, amma Leyla bizimlədir. Biz birlikdəyik, Fəribə. Biz yeni həyata başlaya bilərik. Babi Fəribənin əlindən yapışıb qaldırdı. Onun üzündə razılıq ifadəsi vardı. Etiraza yer qalmamışdı. Onların əlləri bir-birindən tutdu. Bir-birində dayaq axtardılar. Sonra yüngülcə yellənib qucaqlaşdılar. Anası başını onun çeyninə qoydu. Arxadan Babinin köynəyini əli ilə qamarladı. Həmin gecə Leylanın gözünə yuxu getmədi. Şəhərin o tərəfində. Üfəqə yayılan arteriyli atəşlərinin narıncı sarı işıqları ara vermirdi. Səhərə yaxın yata bildi. Və yuxu gördü. Gördü ki, onlar qumlu bir sahildədirlər. Soyuq, küləkli, tutqun bir gündür. Amma Tariqlə bir yerdə çiyinlərini atdıqları adyala da ona istidir. Alçaq hasarın arxasında, küləyi yellədiyi palma ağaclarının altında maşınlar dayanıb. Küləkdən onun gözləri yaşarır. Ayaqqabların üstünə qum artır, olur. Bir səncə quru ot küləyin ağzında deyirlənir. Dənizdə yelkənli qayıqlar görünür. Onların başı üzərində qağaylar çağırışır, dövrə vurur. Külək vayıldayır. Xırda qum təpələrinin ətrafında təzə izlər qoyur. Qəribə bir hava eşidilir. Hə, bu hava ona tanışdı. Babi Leylaya danışmışdı bu haqda. Oxuyan qumlar. Tariq Leylanın alnından qum nənələrini təmizləyir. Bəs Tariqin barmağındakı bu üzük nədir? Hə, bu eyni ilə Leylanın üzüyünə oxşayır. Bir-birinə dolaşmış, qəribə naxışlarla bəzədilmiş qızıl üzük. Bir bax, Leyla Tariq edir. Düz deyirlər. Qumlar da bir-birinə toxunur, rəqs edir, mahnı oxuyur. Bir qulaq as. Tariq qulaq asır. Gözlərini deyir. Sakitcə qumların səsini dinləyirlər. Sonra bir də. Həzin küləkdən qumlar inildəyir. Külək bir öz yüzləndikcə bərkdən vıyıltılı qum xoru başlanır sanki. Babi dedi ki, yola ən vacib şeyləri götürəcəklər. Qalan bütün şeyləri atmaq lazımdır. O pulla Peşəvərdə iş tapana qədər yaşayırlar. Sonraki 2 gün onlar satılmalı olan şeyləri seçib ayırdılar. Leyla öz otağında nimdaş köftələrini, köhnə ayaqqablarını, kitabları, oyuncaqları seçib ayırdı. Çarpayısının altında sarı şüşədən qayrılmış inək fiqurunu tapdı. 5-ci sinifə keçəndə Həsənin bu fiquru ona hədiyyə. Miniatür futbol topuna oxşar bir loq Getinin verdiyi hədiyyə idi. Təkər üstündə kiçik ağac zirb fiquru. Tariqlə birlikdə bir gün kanalda tapdıqları keramik astronaut fiquru. O vaxt Leyla 6, Tariq isə 8 yaşında idi. Xatırladı ki, mübahisədə etmişlər. Astronautı əvvəlcə onlardan kim görür? Anası da şeylərini yordu, tələsmədən, yuxulu-yuxulu. Amma heç özündə deyildi. Boşqablar, salfetlər, daş qalış, öz nişan üzüyündən başqa. Xeyli nimdaş paltar seçib ayırdı. Sən bunu satmaq istəyirsən? Leyla anasının gəlinlik paltarını əlində tutub soruşdu. Əli ilə paltarın boynundakı zərif tül və lenti toxundu. Qollarındakı əli tikilmiş zərli muncuqları oxşadı. Anası əvvəlcə çiyinlərini çəkdi. Sonra qətiyyətlə paltarı Leylanın əlindən alıb, satılmaq üçün ayırdığı şeylərin üstünə. Elə bir hərəkəti ilə
Leykoplastra nədənsə soyubardı. O bilin işi hamdan ağır idi. Leyla atasının otağına getdi. Atası kabinetin ortasında dayanıb, ümitsiz baxışları ilə kitab rəflərinə baxırdı. Üstündə San Francisco mənzərəsi olan futbol çəynəyi əynində idi. Dənizdən qalxan duman körpünün üst rənglərinə doğru yayılırdı. Köhnə bir lətifə var. O, azadlı dedi. Tutaq ki, sən bir adaya köçməlisən. Oraya cəmi 5 kitab apara bilərsən. Hansı kitabları seçərsən? Təsəvvür etməzdim ki, mən belə bir məsələni həll etməli olacaqam. Babi, biz sənə təzə kitabxana düzəldərik. Onun səsindəki ümidsizlik aydın sezilirdi. İnana bilmirəm ki, Kabili tərk edirəm. Burada məktəbə getmişəm, burada işləməyə başlamışam, burada ata olmuşam. Qəribədir demək. Tezliklə başqa bir şəhərin səması altında yatacağım. Mənə də çox qəribə gəlir. Bu gün səhərdən 17-ci əsrdə Sahib Təbrizinin Kabil haqqında yazdığı misralar beynimdə dolanır. Mən ona əvvəllər bütünlüklə əzbər bilirdim. İndi yalnız bir beyt yadımdadır. Evlərin damlarında neçə-neçə ay parlar. Evlərinin içində isə şəfəq saçır min günəş. Leyla gördü ki, atası ağlayır. Qollarını onun belinə dolayıb dedi. Babi, biz qayıdacaq. Bax, görərsən. Müharibə qutaracaq. İnşallah, biz qayıdaraq Kabilə. Üçüncü gün Leyla şeyləri bayra daşıyıb həyat qapısının yanına yığdı. Oradan onlar taksi tutub köhnə küləni Alverçiyə aparacaqdılar. Leyla paltar bağlamalarını, qab-qaşığı, Babinin yeşik-yeşik kitablarını həyətə daşımaqda idi. Eylə həyat arasında əldən düşən qız günortaya kimi şeylərə daşıdı. Hər dəfə şeyləri gətirdikcə elə bilirdi ki, tarixi görməyə daha da yaxınlaşır. Bu hissin təsirindən hər dəfə evə gedib gəldikcə elə bilirdi ki, ayaqlarının, qollarının gücü daha da artır. Yorğunluq hiss etmirdim. Bizə belə taksi lazım olacaq. Bu, anasının səsi idi. Leyla başını qaldırdı. Anası yuxarı mərtəbədən, yataq otağının pəncərəsindən başını çıxarıb baxırdı. Günəş şüaları ağarmağa başlayan saçlarında oynayır. Biraz arıqlamış, qocalmağa başlamış, üzündə qırışlar aydın sezilirdi. Əynində həmin tünd mavi don, 4 ay qabaq ziyafət verəndə geyinliyi paltar. Daha çox cavan qadınlara yaraşan paltar. Amma anası necə dəyişmişdi. Bir an, bir anlıq Leyla qoca bir qadının baxışlarını görər kimi oldu. Arıqlamış qollar, batıq cicgahlar, həlqələnmiş gözlər. Bunlar hara, toy şəkillərində fərəhlə gülən, totuq cirdə sifət o qadın hara. İki böyük taksi, Leyla qaçıraqda çağırdı. Leyla pəncərədən atasını da gördüm. O, qonaq otağında kitablarını bağlamalara yığırdı. İşini qutarandan sonra evə gəl, anası dedi, nahar eləyək. Qaynadılmış yumurta, dünəndən qalmış lobya. Mənim xoşladığım yemək, Leyla sevinclə qışqırdı. Birdən yuxusu yadına düşdü. Tariqlə bir yerdə dəniz sahilində. Okyan, külək, qum təpələri. Oxuyan qumlar. Onların səsi necə idi? Leyla ayaq saxladı. Yerin yarğından boz bir kərtənkələ çıxıb qaçdı. Başını sağa sola fırlada-fırlada başqa bir daşının altında yox oldu. Leyla yenidən çimərliyi yadına saldı. Səslə badını işlilirdi. Amma indi o səs hər yandan gəlirdi, həm də güclənirdi, artırdı. Qulaqlarını doldururdu bu səs, ətrafda hər şey eşidilməz edirdi. Qağaylar indi dimdiklərini açır, amma səsləri çıxmırdı. Çəpiklənib şahə qalxan, dalğalar indi sahilə səssiz axırdı, qumlar oxuyurdu. Amma indi onlar nalə çəkirdi elə bilir. Nəyə oxşayırdı, nəyə xatırladırdı bu səs? Cingilti idi mi? Yox, cingilti deyildi. Fit səsini oxşayırdı. Kitaplar Leylanın əlindən yerə töküldü. Başını qaldırıb göyə baxdı. Əlini gözünün üstə qoyub baxırdı. Sonra dəhşətli bir gürültü qopdu. Arxada alov dilləri göyə qalxdı. Yer ayağının altından qaçdı. Qızmar və qorxunç bir şey arxadan onu zərblə itələdi. Havaya qaldırıb irələ atdı. Bir anlıq havada olanda yer göyü gözündə qarışdı. Gah yeri görürdü, gah göyü. Yanan taxtalar üstünə tökülür, xıncım-xıncım olmuş şələr başına səpələnirdi. Elə ilə gəlirdi ki, asta-asta göydən yağan şüşə qəlpələrinin hər birini görür. Günəş şüalara əks edən şüşə qırıntıları.
Az qala göy qoşağı kimi rəngbərəng olub yağırdı ətrafa. Sonra Leyla divara çırpıldı, yerə yıxıldı. Üstünə toz torpaq, çınqıl, daş qəlpələri yağmağa başladı. Son dəfə xatırladığı, yanında işitdiyi bərk bir tapıltı idi. Qana bələnmiş. Sanki əskiyə bükülmüş böyük bir ət parçası tapıltı ilə yanına düşdü. Dağılan evin toz dumanı arasından qırmızı rəngli protez damağın bir hissəsi üstünə sancılıb qalmışdı. Ətrafda kölgələr dolaşır. Tavandan neon lampaların işığı. Nədir? Elə bil qadının üzüdür. Yaxınlaşdı. Sonra da uzaqlaşdı. Yox oldu. Leyla qaranlığa qərq oldu. Sonra başqa biriz. Bu dəfə deyəsən kişi üzüdür. Həm də çox kədərlidir. Dodaqları tərpənir. Amma Leyla heç nə eşitmir. Qulaqlarında yalnız zingilti var. Kişi əlini yerləyir. Öz-özünə tövşüdür. Dodaqları yenə tərpənir. Bu ağrılar nədir? Nəfəs almaq olmur. Hər yer ağrıyır Leylanın. Bir stəşansı. Qırmızımtıl həmlər. Yenidən hər yana qaranlıq çökür. Yenidən qadının özünü gördüm. Uzun soğuk iz. Qeyb gözlər. Qadın nə isə deyir. Leyla heç nə eşitmir. Zingiltidən başqa. Amma Leyla indi elə bil sözləri görür. Sözlər qara məhlul kimi qadının dodağından axıb gəlir. Sinəsi ağrıyır. Qolları, ayaqları bərk sancır. Ətrafda hər şey axır, hərəkət edir. Bəs Tariq hardadır? Niyə yanında deyil? Qaranlıqdır ki, ulduzlar görünür hərdən. Babi və o hərədəsə lap yuxarılardadır. Atası aşağıda arpa zənglərini göstərir ona. Hərədəsə generator işə salınır. Uzunsov sifətli qadın yenə başı üzərində durub ona baxır. Nəfəs almaq yaman çətindir, ağrıdır. Hərədəsə akordeon çalınır. Yenə qırmızımtıl həblər. Sonra sakitlik çökür. Hər şeyə, hər tərəfə ağır bir sükut çökür.